Azərbaycan çempionu Bakının Neftçi komandası bildiğiniz kimi milli çempionatımız başa çatdıqdan sonra Qızıl oyunda çempion adını kazandıqdan sonra Çempionlar Ligasına vəsiqə kazandı və ilk görüşünü İslandiyanın Hafnar Fjordur komandası ilə keçirdi. Birinci oyun Bakıda oldu və Tofiq Bəhramov adına Respublika stadionunda keçirilən qarşılaşmanı Azərbaycan televiziyası canlı yayınladı və həmin görüşdə Neftçi 2-0 hesabı ilə qələbə kazandı Aqil Məmmədov və Tomislav Mişuranın qolları ilə. Və cavab oyununda İslandiyada da Neftçi 2-1 hesabı ilə üstün oldu və növbəti mərhələyə çıxdı. İndi yaranmış pauzadan istifadə edib mən sizi komandaların heyətləri ilə tanış etmək istəyirəm və bir daha xatırladıram ki, bir neçə dəqiqədən sonra futbolçular hakimlərlə birlikdə meydana daxil olacaqlar. Əvvəlcə qonaq komanda Belçikanın Anderlecht komandasının heyəti ilə tanış olaq. Qapını Daniel Zitka qoruyur. 3 Oliver Deschacht, 4 Yves van der Hage, 27 Vincent Kompany, 30 Hanni Tihnin, 6 Mikhail Zhivyakov, 14 Bart Gor, 15 Hasi Besnik, 17 Christian Wilhelmsson, 37 Bore Vanden, 9 Embo Mpenza. Komandanın baş məşqçisi Frank Verkauterendir. İndi futbolçular və hakimlər meydançaya daxil olurlar. Anderlecht komandası bu görüşdə qara, Neftçi komandası isə ağ-qara formada meydançada mübarizə aparacaq. Oyunun hakimlər briqadası Macaristandandır və bir neçə dəqiqədən sonra hakimlər briqadası ilə də tanış olacaq. İndi isə Neftçi komandasının heyəti ilə tanış olaq. Azərbaycan çempionu Bakının Neftçi komandasının heyəti qapını Vladimir Michovic qoruyor. 2 nömrəli oyunçu Igor Getman, 4 Valeri Abramidze, 14 Rəşad Sadıxov komandanın kapitanı, 19 Ruslan Abbasov, 7 Vadim Barets, 6 Rəşad Sadiqov, 22 Zaur Tağzadə, 17 Aqil Məmmədov, 21 Nadir Nəbiyev, 20 Branimir Subaşiç. Neftçi komandasının baş məşqçisi Azərbaycan əməkdar məşqçisi Ağa Səlim Mircavadovdur. Neftçi 3-5-2 sistemi ilə bu oyunda mübarizə aparacaq. Artıq hər iki komandanın futbolçuları meydana daxil olurlar. Bir qədər əvvəl qeyd etdim, oyunun hakimləri indi görüntüyə gəlir. Görüşü Macaristanlı hakimlər briqadası idarə edir. Neftçi komandası nəzar keçiləri indi komandamızı dayanmadan qələbəyə səsləyirlər və futbolçular indi bir-birləri ilə görüşəcəklər. Anderlecht komandasının təcrübəli kapitanı Yves van der Hage və onun ardınca Anderlecht'in digər futbolçuları futbolçularımızla salamlaşırlar. Bəli, ilk görüşdə iştirak edən heyət, Anderlecht komandasının heyəti demək olar ki, yalnız 2 dəyişiklik var, 9 nəfər elə birinci oyunda meydançaya çıxan heyətdir və komandanın baş məşqçisi Frank Verkauterin bir qədər əvvəl onunla söhbətimizdə bildirdi ki, komandanın əsas hücumçularından olan Nenad Yestroviçə o bu görüşdə istirahat verib, hələ ki ehtiyat oyunçular skamyasındadır. İndi görüşün baş hakimi Büşratmanı keçirir. İndi yəqin ki hakimlər briqadasının, Macaristanlı hakimlər briqadasının adları da ekrana gələcək. Görüşün baş hakimi, onun köməkçiləri və oyunun dördüncü hakimi. Bakının Neftçi komandası başlayacaq. İlk topa zərbəni komandamızın futbolçuları vuracaqlar. Neftçi komandasının hücumçuları Nadir Nəbiyev və Branimir Subaşiç. İndi stadionda Neftçi komandasının heyəti azarkeşlərin diqqətinə çatdırılır və hər bir futbolçumuzun adı çəkilərkən azarkeşlər onları salamlayırlar. Artıq hakim son hazırlığını görür və bir neçə saniyədən sonra qarşılaşma başlayacaq.
Və budur hakim işarəni verir. Topa mərkəzdən Bakının Neftçi komandası başlayır. Topa mərkəzdən Bakının Neftçi komandası başlayır. Neftçiyə bu görüşdə uğurlar arzuluyuruq və inanmaq istərdik ki, ilk oyundakı məğlubiyyətin əvəzini çıxmaq nə qədər çətin olsa da, cavab qarşılaşmasında heç olmasa azarkeşlərə qələbə sevinci bəxş edə bilsin futbolçularımız. Sağ cinahdan Neftçi komandasının ilk hücumu təşkil olunacaq. Anderlecht komandası bildiyiniz kimi Belçikanın ən nüfuzlu klubudur və bu komanda öz ölkəsində ən çox 27 dəfə ölkə çempionu adını qazanıb. Bundan sonra sonuncu ölkə çempionu Belçikanın Brügge komandası gəlir. Son çempion Brügge Anderlecht-i 7 xal qabaqladı və birinci yeri tutdu. Anderlecht komandası isə yalnız İkinci yerlə kifayətləndi. İndi sol cinahdan Anderlecht komandasının hücumu başlayırdı. Bart Gor komandanın təcrübəli yarım müdafiəçilərindən biri. Bu futbolçu 2000-ci ildə Hollandiya və Belçikada keçirilən Avropa çempionatında komandasının, Belçika komandasının əsas oyunçularından idi. Anderlecht komandasının hücumu pozan Neftçinin müdafiəçiləridir və indi rəqib futbolçumuza Zaur Tağzadəyə qarşı çobudu, Rəşad Sadıqova qarşı çobudu oynayır hakim. Cərmə zərbəsini təyin edir və cərmə zərbəsini Neftçi komandasının kapitanı dərhal yerinə yetirdi və topu sol cinaha ötürdü. Subaşic topu Vadim Barets-ə ötürür. Vadim Barets-in uzun ötürməsi. Bu daha çox qapıya doğru zərbə idi və Daniel Zitkanın irəli çıxdığını görən Barets topu qapıya doğru vurdu və Zitka yerinə qayıdaraq topu tutur. Daniel Zitka Anderlecht komandasının əsas qapıçısı. Eyni zamanda Polşa milli komandasının ikinci qapıçısıdır. Dudekdən sonra ikinci qapıçısıdır. İndi Yakut Hakimi bayrağını qaldırır və Nadir Nəbiyevə qarşı Anderlecht-in futbolçusu Vincent Kompany'nin çobuda oynadığını bildirir. Bir qədər əvvəlki epizodun təkrarı görüntüyə gəlir. Cərmə zərbəsini Neftçi komandasının futbolçuları yerinə yetirəcəklər. Barets topu cərmə meydançına tərəf ötürür. Müdafiəçilər topu uzaqlaşdırmağa cəhd göstərirlər və buna nail olurlar. İndi Anderlecht-in yeni hücumunu Van den Bore Antoni başlayır. Lakin Aqil Məmmədov topu ələ keçirir. Sağ cinahdan Zaur Tağzadə hücumu davam etdirəcək. Zaur cərmə meydançasındadır. Neftçinin hücumu Zaur qapıya doğru zərbə vurdu və top qapının yanından keçir. Nəzərinizə çatdıraq ki, birinci oyunda Zaur Tağzadə və Aleksandr Çertəqanov komandamıza kömək edə bilmirdi. Zaur Tağzadə Hafnar Fyodorla iki oyunun hər ikisində sarı vərəqə ilə cəzalandırıldı. Və buna görə də Anderlecht-lə birinci oyunu Belçikadakı qarşılaşmanı buraxmalı oldu. Çertəqanov da Neftçi komandasının hücumu qapçı qapısını tərk edir və görüşün baş hakimi rəqibin qapısına penalt zərbəsini təyin edir. Branimir Subaşic-ə qarşı çobudu və hakim penalt zərbəsini təyin edir. Oyunun baş hakimi rəqibin qapısına penalt zərbəsini təyin edir. Branimir Subaşic komandamıza penalti qazandırdı. Budur epizodun təkrarı. Zitka qapısını tərk etdi. Subaşic ondan sıyrılmağa cəhd göstərirdi və hakim rəqibin qapısına penalti təyin edir. Budur Aqil Məmmədovun ötürməsi. Və qapıçı ilə təhvidə çıxan Branimir Subaşic-ə qarşı çobudluq edildi. Bəli, oyunun 5-ci dəqiqəsi və Neftçi penalti vurmaq hüququnu qazanır. Penalti zərbəsini kim yerinə yetirəcək? Vadim Barets. Barets və Zitka. Barets zərbəsi və gol! Vadim Barets özünün Neftçidəki gol hesabını və eyni zamanda Çempionlar Liqasındakı gol hesabını açır. Neftçi 1, Anderlecht 0. Maçın 5-ci dəqiqəsi Neftçi hesab açır. Oyunun 5-ci dəqiqəsi Vadim Barets və Neftçi 1-0 hesabı ilə irəli çıxır.
Rəşad Sadıqov qarşılayır. Ruslan Abbasov. Ruslan topu qüvvətli zərbə ilə irəli vurur. Branimir Subaş içində topuqunda mübarizə aparırdı. Neftçi komandasının gənc yeni hücumçusu Serbiya və Çerniqoryadandır. Rusiyanın Amkar komandasından transfer olunub. Azarkeşlər Neftçidən yenə qol istəyirlər. Miçov içində qapısını tərk etmişdi. Abramidze, rəqib futbolçunu Embo Mpenza, Belçika milli komandasından da üzv olub və Belçika və Hollandiyada keçirilən Avropa çempionatında komandasının əsas hücumçularından biri idi. İndi sağ cinahdan Anderlecht komandasının yeni hücumu təşkil olunacaqdı. Rəşad Sadıqov qarşılayır. Komandamızın kapitanı müdafiəçi Rəşad Sadıqov qarşılayır və sol cinahdan Ruslan Abbasov yeni hücumu quracaq. Bəli, Neftçi komandası oyuna çox aktiv, çox fəal başladı və bununla nəticəsində 5-ci dəqiqədə hesab açıldı. Branimir Subaşiçə qarşı kobudluq edildi və hakim rəqibin qapısına penalti zərbəsini təyin etdi. Yan xəttən indi Anderlecht komandasının futbolçuları top oyuna daxil edir. Bəli, birinci görüşdə Brüsseldəki qarşılaşmada stadion demək olar ki, tam dolu idi və Anderlecht komandasının azarkeşləri dayanmadan komandalarını qələbəyə səsləyirdilər və 21 dəqiqə komandamız Anderlecht-in hücumlarına dözdü və 21-ci dəqiqədə müdafiədə boşluq komandamızın qapısına vurulan ilk qolla nəticələndi. Müdafiəçi hücuma qoşuldu və Tihinin hesab açdı. Və bundan sonra sanki Neftçi komandası qəflət yuxusunda idi və 14 dəqiqə qapımıza 4 qol vuruldu. Və artıq ikinci hissədə hər şey qaydasına düşdü, lakin 0-4-ü xilas etmək çox çətin idi. Bəli, bütün amil eyni zamanda meydandakı səviyyə fərqi, ustalıq fərqi, həmin gün hər şey Anderlecht-in tərəfində idi. İndi Anderlecht komandasının futbolçularındadır top. Komandanın ən gənc oyunçularından biri 19 yaşlı Vincent Kompany, 27 yaşı var və bu günlərdə Madridin Real komandasının ona elçi düşdüyü bildirilir. Avrokuboklarda 3 dəfə Anderlecht-in böyük uğuru var. Komanda həm UEFA kubokuna, həm də kuboklar kubokuna müxtəlif illərdə sahib olub. 2 dəfə 1976 və 78-ci illərdə kuboklar kubokuna, 1983-cü ildə isə UEFA kubokunu qazanan Anderlecht komandasıdır bugün Neftçinin rəqibi. Bəli, ölkəmizə gələn ən titullu komandalardan biridir, bəlkə də birincisidir. Igor Getman, Agil Məmmədov topu uzun ötürmək ilə irəli vurur. Branimir Subaş istiqamətinə, Subaş içində rəqiblə topuna mübarizə aparır və Vincent Kompany topu qapı xəttindən çıxmasına imkan yaratdı. Qapıçı Daniil Zitka indi topu oyuna daxil edəcək. Maçın 9-cu dəqiqəsi, Neftçi 1, Anderlecht 0. Oyunun 5-ci dəqiqəsində Vadim Barets penalti zərbəsi ilə topu Anderlecht-in qapısından keçirdi. Bəli, Çempionlar Liqasında dünən artıq 2-ci mərhələnin görüşləri start götürdü və dünən 2 oyun oldu. Branimir Subaş içində hava mübarizəsindən qalib çıxdı. Lakin komanda yoldaşı yox idi onun yanında. Sol cinahdan indi Anderlecht komandasının hücumunu Zhivlyakov davam etdirir. Mikhail Zhivlyakov topu bir qədər irəli ötürdü. Bore Vanden, Besni Kasi topu yenidən Zhivlyakova qaytarır. Mikhail Zhivlyakov Brüsseldəki qarşılaşmada ikinci hissədə meydançaya daxil oldu Zhivlyakov. Mpenza, lakin müdafiəçimiz Rəşad Sadıqov ona imkan vermir. Top yan xəttdən çıxır və outdan topu oyuna Anderlecht komandasının futbolçuları daxil edəcəklər. Mikhail Zhivlyakov topu oyuna daxil edəcək.
Yenə Neftçi komandasının futbolçusu son müdaxiləni etdi və yenə topu yan xəttdən oyuna Anderlechtli oyunçular daxil edirlər. Abramidze qarşılayır. Buna baxmayaraq top Anderlecht komandasının futbolçularındadır. Mpenza. Abramidze Mpenza'ya qarşı çobutluq edir və hakim cərmə zərbəsini təyin edir. Onu da qeyd edək ki, bu cütlüyün qalibi növbəti mərhələdə Çexiyanın Slavia komandası ilə qarşılaşacaq. Cərmə zərbəsini Anderlechtli futbolçular yerinə yetirəcəklər. Topun başında Besnik Hasini görürəm. Komandanın 15 nömrəli futbolçusu Besnik Hasi. Top cərmə meydançına tərəf ötürülür. Hücum davam edir və son anda top qapı xəttindən çıxır. İndi qapı vuruşu ilə Neftçi komandasının yeni qapıçısı Mitrovic topu oyuna daxil edəcək. Bugünkü görüşdə Neftçi komandasının digər qapıçısı Cahangir Həsənzadənin adı ehtiyat oyunçular skamyasında da yoxdur. Birinci hissədə məhz Cahangir qapını qoruyurdu və ikinci hissədə baş məşqçi Ağzəli Mircavadov Mitrovicə güvənmişdi. Sağ cinatan indi Anderlechtin hücumu başlayır. Ruslan Abbasov qarşılayır. Ruslan Abbasov topu komandamıza qazandırır. Abramidze, Rəşad Sadiqov bildiyiniz kimi Neftçi komandasının futbolçusu idi və ötən mövsüm hərbi xidmətdə olması ilə əlaqədar Moik komandasının düşərgəsində idi. Moikin formasını geyinirdi və yenidən Neftçiyə qayıdıb, yenidən doğma klubuna qayıdıb. Neftçinin baş məşqçisi indi Ağasəlim Mircavadov görüntüyə gəlir. Onun köməkçiləri Samir Ələkbərov və Tofiq Mustafayev də ehtiyat oyunçular skamyasında oyunu həyəcanla izləyirlər. Mitrovic topu uzun ötürməyə ilə irəli Subaşiç istiqamətini ötürür, lakin Branimir topa yetişə bilmədi. Hörmətli tamaşaçılar, bizə oyundan əvvəl verilən siyahıda hakimlərin siyahısı qeyd olunmamışdı. Ona görə də hakimlərin siyahısını bir qədər gec olsa da sizin nəzərinizə çatdırıram. Beləliklə, oyunun baş hakimi Viktor Kassaidir, Gabor Enos və Attila Kuyman onun köməkçiləri, dördüncü hakim isə Sıza Bolis Saskoydur. Hakimlər briqadası bir daha xatırladıram ki, Macaristanı təmsil edirlər. Bəli, oyunun 5-ci dəqiqəsində məhz Viktor Kassainin təyin etdiyi penaltidən sonra Neftçi komandası Vadim Barets ilə hesabı açdı. İndi sağ cinatan Anderlechtin yeni hücumu təşkil olunacaq. Valeri Abramidze rəqibin hücumun qarşısına macəh göstərir və buna qismən də olsa nail olur. Topu qapı xəttindən çıxarır, künçdən zərbə. Anderlechtli futbolçular indi topu üçüncü zərbəsindən oyuna daxil edəcəklər. Çempionlar Liqasına Neftçi uğurlu start götürdü. İslandiyanın Hafnar Fjordur komandasını iki görüşdə məğlubiyyətə uğratdı və Çempionlar Liqasında indiyə qədər əldə edə bilmədiyimiz uğuru qazandı. Hər iki görüşdə qələbəyə nail oldu. Və üçüncü oyunda Belçikada Anderlechtdə 0-5 hesabı ilə məğlub oldu. Bəli, həmin görüşdə bir daha xatırladıram, hər şey Anderlecht üçün hazırlanmışdı sanki. Narın yağışın yağması da və futbolçularımız sonuncu dəfə belə havada yalnız fevral ayında oynadıqlarını bildirirdilər. Lakin rəqibin həmin oyunda meydanda bizdən üstün olduğunu da etiraf etməliyik. İndi Neftçi komandasının hücumu Branimir Subaşiç topu uğruna mübarizə aparır. Subaşiç topu özünü yetirə bilmədi. Nadir Nəbiyə də pressing tətbiq edir. Və son anda rəqibin futbolçusu Hani Tihnin topu qüvvətli zərbi ilə yan xəttdən çıxarır. Rəşad Sadiqov indi topu yan xəttdən oyuna daxil etdi. Subaşiç indi topu uğruna mübarizə aparır. Lakin son anda Anderlechtli futbolçu dəqiq oldu. Komandanın kapitanı Yves Van Der Hage. İndi qapıcı Daniel Zitka irəli çıxır, topa sahib olur və topu oyuna daxil edir. Oliver Deschacht, Vincent Kompany. Bir daha xatırladıram, 19 yaşı var bu futbolçunun və Madridin Real komandası artıq Kompanyə elçi düşüb. Ruslan Abbasov sona qədər mübarizə apardı və top son anda Anderlecht komandasının futbolçuna dəyərək qapı xəttindən çıxır.
Anderlecht'in hücumcusu Christian Wilhelmsson. Son topa toxunan futbolçu. Igor Getman sağ cinahlı irəliyir. Neftçinin müdafiəçisi, təcrübəli müdafiəçi Igor Getman uzun ötürməsi. Nəbiyev istiqamət nədir? Nadir Nəbiyev Vincent Kompany ilə topuna mübarizə aparır. Subaş Ston köməyinə gəldi və Vincent Kompany topun yan xəttdən çıxmasına imkan verməsə də onu itirdi. Lakin hakim bir qədər əvvəlki epizodda komandamızın futbolçusunun qaydanı pozduğunu bildirir. Maçın 16-cı dəqiqəsi, Neftçi 1, Anderlecht 0. Bəli, Şotlandiyanın Celtic komandası dünən Slovakiyanın Petr Žalka klubu ilə, Art Media Petr Žalka klubu ilə qarşılaşırdı. Xatırladaq ki, ilk oyun Slovakiyada 5-0 hesab ilə Art Media Petr Žalkanın xeyrinə başa çatmışdı. Cavab oyununda 83 dəqiqəyə Celtic 4 gol vurdu və qalan 7 dəqiqədə 5-ci golu vurmağa bir neçə dəfə yaxın oldu. Lakin 5-ci gol Slavaşların qapısından keçmədi ki, keçmədi. Celtic 4-0 hesabı ilə qələbə qazandı və növbəti mərhələyə çıxan Slovakiyanın Petr Žalka komandası oldu. Dünən keçirilən digər qarşılaşmada Çempionlar Liqasının digər görüşündə isə İngiltərənin Liverpool komandası Litvanın Kaunas klubunu, Litva çempionu Kaunası 2-0 hesabı ilə məğlubiyyətə uğratdı. İndi Anderlecht komandasının hücumu başlayır. Bart Gor, Gor topu sağ cinaha ötürür. Neftçi komandasının yarım müdafiəçisi Rəşad Sadiqov indi pressing tətbiq edir. Igor Getman və Rəşad Sadıqov indi topu qüvvətli zərbə ilə uzaqlaşdırır. Nadir Nəbiyev topu qəbul etməyə bir qədər hazır deyildi. Buna görə də rəqib futbolçular topu ələ keçirirlər. Yves Van Der Hage topu sağ cinaha ötürür. Sağ cinahdan Anderlecht komandasının yeni hücumu başlayacaq. Rəşad Sadıqov topu Ruslan Abbasova verir. Rəşad Sadiqov, Aqil Məmmədov sağ cinahlı irəliyir. Aqil Məmmədovun ötürməsi Zaur Tağzadəyədir. Zaur Tağzadə, Zaurun qarşısından Anderlecht'in iki futbolçusu var. Zaur onlardan sıyrılmayacaq göstərir. Zaur Tağzadə ikinci dalladır, ötürməsini verir. Lakin düz Zitkanın üstünə verir. Tofiq Bəhramov adına Respublika stadionunda təxminən 15 minə yaxın Azarkeş Neftçi komandasını qələbəyə səsləyir. Bir qədər əvvəlki epizodda Zaur Tağzadənin yaratdığı vəziyyətdə görüntüyə gəlir. Vadim Barets, Nadir Nəbiyev, top Nadirdədir. Nadirin yanında Barets var, Nadir topu Barets'a verir. Barets qarşıya da bir də çıxır, səbəb onlar Barets, lakin son anda Barets yerə yıxılır. Son anda Vadim Barets bu imkandan istifadə edə bilmədi. Bəli, komandamız ikinci golu vurmağa çox yaxın olmuşdu. Budur gözəl ötürmə, Nadir Nəbiyevin mükəmməl ötürməsi və qapçı ilə təpədə çıxan Vadim Barets son anda zərbə vurmağa hazır olmadı. Sol cinahda Subaşiç də boş mövqədə idi, lakin Subaşiç ötürmə verilən anda oyundan kənar vəziyyətdə idi. Ona görə də Subaşiç ötürmə vermək olmazdı. Lakin Barets özü qapıya doğru vaxtında zərbə endirsəydi, bəlkə də hər şey bizim üçün yaxşı qurtara bilərdi. Aqil Məmmədovdadır top. Abramidze. Bəli, Azərbaycan futbolunda artıq neçə illərdir, neçə on illərdir baş verən bir növ desəm oyun nizamsızlığı, qol buraxandan sonra oyun nizamsızlığı Belçikadakı görüşdə də özünü göstərdi. Komandamız bir qol buraxan kimi ruh düşkünlüyünə uğradı və bunun da ardınca qapısında 4 qol gördü və məhz onların ruh düşkünlüyünə uğraması Anderlecht'i daha da həvəsləndirdi qol vurmağa. İndi Aqil Məmmədova qarşı açıq-açıq rəqib komandanın futbolçusu Kobud oynayır və hakim cərimə zərbəsini təyin edir. Anderlecht komandasının oyuncusu Christian Wilhelmsson indi Aqil Məmmədovu açıq-açıq itələdi və hakim cərimə zərbəsini təyin edir. Avro kubokları uğrunda Azərbaycan klublarının mübarizəsi bildiyiniz kimi Intertoto kubokunda Karvanın mücadiləsi ilə başladı. Yevlağın Karvan komandası Polşanın Lech klubu ilə qarşılaşırdı. Azərbaycan çempionatının debütantı və elə debüt ilində bürünç medalları qazanmış Karvan və birinci görüş Bakıda Şəfa stadionunda 1-2 hesabı ilə məğlub oldu komandamız. Onda qeyd edim ki, Karvan həmin görüşdə
əsas heyətin əksər futbolçularına istirahət vermişdi və Intertoto Kubokunun onlar üçün önəm daşımadığını bildirdi. Zaltaqzadə cəmi meydançasındadır. Zaltaqzadə, lakin Yankı Takiminin bayrağı havaya qalxır. O futbolçumuzun oyundan kənar vəziyyətdə olduğunu bildirir. Macaristanlı Yankı Takimi indi bayrağını havaya qalxır və görüşün baş hakimi Viktor Kassayev oyunçumuzun oyundan kənar vəziyyətdə olduğunu bildirərək görüşü saxladı. Budur epizodun təkrarı. Mən də gəlir ki, Zaltaqzadə bu epizodda oyundan kənar vəziyyətdə deyildi. Nəbiyev ötürmə verən anda. Daqil Məmmədovun ötürməsi dəqiq deyil. Top yan xəttdən çıxıb, out atışını Anderlik komandasının futbolçuları yerinə yetirəcəklər. Bəli, Praqanın Slavia komandası ilə görüşəcək bu cütlüyün qalibi. Slavia komandası Azərbaycan futbol sevərlərinə yaxşı tanışdır. Çempionlar Liqasında Şəmkir komandası ilk dəfə mərhələ dəf etdikdən sonra Latviyanın Skonto komandasını məğlubiyyətə uğratdıqdan sonra məhz Slavia olmuşdur rəqibimiz və Slavia ilə ilk görüş Çexiyada 1-0 hesabı ilə Praqa təmsilçisinin xeyrinə başa çatmışdı. Cavab oyununda Slavia daha böyük hesablı qələbə qazanmışdı. 4-1 hesabı ilə qalib olmuşdu. Slaviyada böyük ənənələrə malik klubdur Avropada və Çexiyanın ikinci komandası sayılır Spartadan sonra. Misak Cinahdan Anderlecht komandasının yeni hücumu başlayacaq. Wilhelmsson topu bir qədər arxaya ötürdü. Top yenə Wilhelmsson istiqamətində ötürülmüşdü, lakin Abramidze qarşılayır. Komandanın kapitanı Yves van der Hage pressing tətbiq etdi və top yan xəttdən çıxır. Christian Wilhelmsson indi forması, əgər fikir verirsinizsə, qaydasında deyil. Yəqin ki, topla mücadilədə, rəqib futbolçu ilə mücadilədə cırılıb və fasilədə yəqin ki, bu futbolçuya yeni forma veriləcək. Mbu Mpenza. Top Mpenzadadır. Mpenza topla irəliyir. Zaurtaqzadə qarşılayır. Bəli, Brüsseldə Anderlecht Neftçi qarşılaşması haqqında bəzi məqamları da nəzərdə çatdırır. Bəli, Neftçi komandasının bu hücumu başa çatsın. Sol cinahdan Vadim Bayes irəliyir. Cənab edilmişdir. Bayes zərbəsi və son anda qapıcı komandasını qoldan xilas edir. Daniil Zitka komandasını son anda qoldan xilas etdi. Bayesin zərbəsi sonrası. Bəli, Vadim Bayes bu görüşdə artıq üçüncü qolunu vura bilərdi. Budur epizodun təkrarı. Lakin Zitka mükəmməl oynadı. İndi hakim bildirir ki, topu oyuna Anderlecht komandasının futbolçusu daxil edəcək. Macaristanlı gənc hakim Viktor Kassai. Kehinin indi topu oyuna daxil edir. Mpenza. Rəşad Sadıxov. Rəşad Sadıxovun ötürməsi qarşılayan Anderlechtli futbolçulardır. Sol cinahda Anderlik komandasının yeni hücumu təşkil olunur və yan xətt hakiminin bayrağı havaya qalxır. Bəli, Anderlik komandasının futbolçusu Christian Wilhelmsson açıq aşkar oyundan kənar vəziyyətdə idi və yan xətt hakiminin bayrağı havaya haqlı olaraq qalxdı. Bəli, komandamız artıq rəqibin qapısı ağzında 3 təhlükəli vəziyyəti yaradıb. 5-ci dəqiqədə yaranmış təhlükəli vəziyyəti qolla tamamlamışıq. 15-ci dəqiqədə Barets son anda zərbəni vura bilməyib. 21-ci dəqiqədə isə Baretsin zərbəsi sonrası rəqib komandanın qapçısı Zitka, Daniil Zitka komandasını qoldan xilas edib. İndi Mpenza və komandamızın müdafiəçisi Rəşad Sadıxov. Bəli, Rəşad gözəl oynadı. Ruslan Abbasovla birlikdə topu komandamıza qazandırdı. İndi Rəşad Sadıqov. Sol cinahla irəliyir Rəşad Sadıqov. İlk görüşdə də bu futbolçunun meydana çıxacağını çoxları gözləyirdi. Subaşiç top Neftçi komandasına qaldığından hakim oyunu davam etdirir. Nadir Nəbiyev, Aqil Məmmədov sağ cinahı top ötürülür. Zaur Tağzadiyə. Zaur topu Aqil Məmmədova qaytarır. Top Aqildədir. Aqil Məmmədovun qarşısında Anderlechtin bir futbolçusu var. O Zaurla oynayır. Nadir Nəbiyev topu Zaur Tağzadiyə qaytarmaq istədi, lakin son anda Anderlechtin futbolçusu ötürmənin baş tutmasına mane oldu. Yan xəttdən Aqil Məmmədov topu oyuna daxil edəcək. Aqil Məmmədov nəhayət topu oyuna daxil edir. Son müdaxilə Jevlyakovdan gəlir. Anderlechtin sol kənarı yarım müdafiəçisi Jevlyakov
Out atışını yine Neftçinin futbolcuları yerine getirecekler. Igor Getman'la Valeri Abramidze. Agil Məmmədovun ötürməsi bir qədər inamsız idi. İndi topa nəzarət edən Abramidze'dədir. Abramidze'dir və Abramidze topu Vladimir Mitchovic'ə ötürür. Simferopol'un Tavriya komandasında Mitchovic ilə Cahangir Həsənzadə komanda yoldaşı olublar. Eyni komandada çıxış ediblər bu iki qapıcı və Cahangir daha sonra Tavriyadan ayrılıb. Mitchovic'in isə müqaviləsi başa çatıb və yenidən doğma komandasından Serbiya və Çernigoriyanın Buducnos komandasına qayıdıb. Bəli, yeri gəlmişəm futbol əvəzkarlarının nəzərinə bir faktı da çatdırım. Bugün bildiyiniz kimi AFFA İcraiyyə Komitəsinin növbəti iclası keçirilib və həmin iclasda yeni çempionatda bir sıra komandalarımızın Bakının Karat, Mingəçevirin Energetik və iki dəfə Azərbaycan çempion olmuş Çempionlar Liqasında bir dəfə mərhələ dəf etmiş Şəmkir komandasının artıq çempionatda iştirak edə bilməmələri, maliyyə durumlarının qənaətbəxş olmamaları qeyd edilib və artıq növbəti çempionatda bu 3 komanda yəqin ki olmayacaq. AFFA digər komandalarla danışıq aparır və növbəti çempionatda komandalarının sayını yenə 16-da saxlamaq istəyir. Lakin mən belə fikirləşirəm, çoxsaylı futbol həvəskarları, mütəxəssisləri ilə söhbətdən belə qənaətə gəlmişik ki, Azərbaycanda artıq 10-12 komandalar çempionata keçməyin vaxtıdır və 4 dövrədən ibarət 10 və ya 12 komandadan ibarət çempionat keçirilsə daha böyük effekt olar bizə və komandalar demək olar ki sona qədər çempionatın sonuna qədər çempionluq uğrunda mübarizə apararlar. Son çempionat buna bariz nümunədir. 8 komanda sonuna qədər çempionluq uğrunda mübarizə apardı və yalnız son turlarda artıq bəzi komandalar çempionluq yarışından qopdular. Baxmayaraq ki həmin anlarda da artıq həmin komandalar çempionluq yarışından qopsalar da rəqiblərinə asan təslim olmurdular. Bart Gor Anderlecht komandasının təcrübəli futbolçularından biri, bir qədər əvvəl Subaşçı ilə topunda mübarizə, Gor yerdə qalmışdı. Komandanın bu futbolçusunun 33 yaşı var və son anda Neftçinin futbolçuları topu yan xəttdən çıxardılar. İndi yəqin ki centilmenliyə əlamət olaraq Anderlecht komandasının futbolçuları topu yenidən komandamızın oyunçularına qaytaracaqlar. Lakin hakimin qərarı fərqlidir, o mübahisəli top atılacağını bildirir. Anderlecht'in futbolçuları topu komandamızın oyunçularına qaytarır. Bəli, bu belə də olmalı idi. Azarkeşlər futbolçunun bu hərəkətini alqışlarla qarşılayırlar. Besnik Hasi topu komandamızın düşərgəsinə göndərdi. Igor Getman topu yan xəttdən oyuna daxil edir. İndi Aqil Məmmədov topu itirir. Ruslan Abbasov qarşılayır və Ruslan topu itirmədi. Valeri Abramidze. Rəşad Sadiqov indi Rəşada qarşı çobudluq edilmişdi. Hakim topun bizdə olduğunu görüb oyunu saxlamadı. Vadim Baresin uzun ötürməsi o Zaur Tağzadənin hücuma qoşmaq istəyirdi. Lakin ötürmə bir qədər yavaş verilmişdi. Qapıcı Daniel Zitka indi topu oyuna daxil edəcək. Vincent Kompany. Kompany topu sol cinah ötürür. Sol cinahda onun komanda yoldaşı Oliver Deschacht'dır. Deschacht. Oliver topu uzun ötürmə ilə irəli vurur. Rəşad Sadıxov qarşılayır. Neftçinin kapitanı, eyni zamanda Azərbaycan milli komandasının əsas müdafiəçilərindəndir Rəşad Sadıxov. Ötürməsini verir. İndi Aqil Məmmədov bu ötürməni gözləmirdi komanda yoldaşından və komandamız topu itirir. Vincent Kompany, Anderlecht komandasının 19 yaşlı futbolçusu, komandanın son müdafiəçisi mövqeyində çıxış edir. İndi meydanın mərkəzində Anderlecht futbolçular topu bir-birlərinə ötürürlər. Bart Gor, Zaur Tağzadə, Vadim Barets. İndi sağ cinahdan Neftçi komandasının hücumunu Branimir Subaşiç davam etdirəcək. Subaşiç də gözəl hərəkətlər. Top elə ki Subaşiçdədir. Subaşiç rəqibini aldadı. Gözəl hərəkətlə rəqibini aldadı. Branimir Subaşiç. Bəli, artıq ötürmə verməyin vaxtıdır. Yalnız indi Branimir Subaşiç rəqibini aldada bilmədi. Nəhayət Anderlecht komandasının müdafiəçisi, təcrübəli müdafiəçisi Tihinin topu komandasına qazandırır. Aqil Məmmədova qarşı çoxudluq, hakim cəlmə zərbəsini təyin edilir. Gəlmişəm, bugünkü görüşdə Neftçi komandasının futbolçusu Zaur Tağzadə meydançıya çıxsa da Georgi Adamya komandasına kömək edə bilmir. Ehtiyat oyunçular skamyasında bu futbolçunun iştirak ərizəsində adı yazılıb. Lakin Georgi Adamya
ən azı bir aya yaxın yaşıl meydanlara dönə bilməyəcək. Gəlmə zərbəsini Vadim Barets yerinə yetirəcək. Neftçi komandasının gəlmə meydançasında 5-ci futbolçu gəlir. 5 futbolçu var, ötürmə verilir. Qapıya doğru zərbə və Zitka topun qapıdan keçməsinə imkan verməli. Bəli, Daniel Zitka üçün bu topu tutmaq da o qədər də çətin deyildi. Və Zitka indi topu oyuna daxil edir, topu sağcına ötürür. Bəli, Georgi Adamya və Aleksandr Çertoqanov Neftçinin bu oyundakı itkiləridir. Georgi Adamya oyundan sonra özünü zədəliyib və artıq Neftçinin son məşqlərində də iştirak edə bilmirdi. İndi Rəşad Sadıxov gözəl oynadı. Yan xəttdən Anderlek komandasının futbolçuları topu oyuna daxil edəcəklər. Hakim qaydanın pozulduğunu bildirir və qapımıza gəlmə zərbəsi təyin olunur. Anderlek komandasının futbolçuları indi gəlmə zərbəsini yerinə yetirəcəklər. Rəşad Sadıxov hakimə, görüşün baş hakiminə etirazını bildirirdi. O isə Rəşada sarı vərəqə göstərəcəyini də hədələdi və futbolçunu bir qədər sakitliyə çağırdı. İndi gəlmə zərbəsini Anderlek komandasının futbolçusu Besnik Asi yerinə yetirəcək. Bir qədər əvvəlki epizod, təhlükəli vəziyyət və qapıcı Daniel Zitka topu tutdu. İndi gəlmə zərbəsini Anderlek komandasının futbolçusu yerinə yetirəcək. Gəlmə meydançasına doğru ötürmə və Miçovic gözəl oynuyor. Hücum davam edir, zərbə son anda top müdafiəçilərimizə dəyir. Bəli, komandamızın qapıcısı inamlı oynadı çıxışda və topu uzaqlaşdırdı. Subaşic. Ruslan Abbasov. Ruslan topu uzun ötürməyə də irəli verir Nadir Nəbiyev istiqamətinə. Lakin son anda Bart Gort Nadirin irəliləməsini imkan vermədi. Aqil Məmmədov Zaur Tağzadəyə top ötürür. Top Zaurdadır. Gəlmə meydançasında Zaur Tağzadə və rəqib futbolçu. Top son anda Deşaxta deyərək qapı xəttindən çıxır. Oliver Deşaxta deyən top qapı xəttindən çıxır. Küncdən zərbə. Budur komandamızın qapıcısı Miçovic topu yumruqları ilə uzaqlaşdırır və daha sonra müdafiəçilərimizin inamlı oynuyor. Küncdən zərbə. Küncd zərbəsindən Neftçi komandasının futbolçuları indi topu oyuna daxil edəcəklər. Gəlmə meydançasına doğru ötürmə. Müdafiəçilər topu uzaqlaşdırır. Neftçi indi topu yan xəttdən oyuna daxil edəcək. Oyunun 5-ci dəqiqəsində Vadim Baretsin vurduğu gol hələ ki yeganədir. Neftçinin Moldovalı legioneri Vadim Barets. Bəli. Bu görüşdə Vadim Barets, Branimir Subaşic, eyni zamanda qapıcı Miçovic hələ ki yaxşı təsir bağışlayırlar və mən deyərdim ki, belə legionerlərin milli çempionatımızda iştirak etməsi yalnız futbolumuzun xeyrinə işləyə bilər. Bəli, komandalarımıza Stanley Udenkvor kimi yox və ya digər qara dərli futbolçular kimi yox, məhz səviyyəli legionerlər gətirməlidir ki, onlar da komandalarımızın heyətini gücləndirsinlər və yerli futbolçularımız da məhz onların oyununa baxıb müəyyən qədər məktəb keçsinlər, səviyyəli legionerlərdən təbii ki. Və eyni zamanda Azərbaycan milli komandasının heyətində iştirak edən futbolçular öz komandalarında ehtiyatda qalmaqdan qorxub daha da məsuliyyəti daha da artırsınlar. Bunun üçün klublarımızın səviyyəli legionerlərə ehtiyacı var. Komandalarımızın səviyyəli legionerinin olması təbii ki futbolumuzun da inkişafına, təbii ki Avropada daha da yaxşı oyunlar göstərməyimizə gətirib çıxara bilər. Yeri gəlmişdən elə bu günlərdə Yevlağın Karvan komandası da bununla bağlı futbol ictimaiyyətinə müraciət edib və Azərbaycan çempionatında legioner limitinin artırılmasını istəyib. Xatırladaq ki, sonuncu Azərbaycan çempionatında bir komandanın tərkibində 5 legioner çıxış edə bilərdi və bunun sayını əksər klublarımız sayının 7-yə çatdırılmasını istəyirlər. Ruslan Abbasov indi sakit bir şəkildə topu saxlayır. Pressing tətbiq edən yoxdur. Ruslan topu Rəşad Sadıxova verir. Neftçi komandasının kapitanı Rəşad Sadıxovdadır. Top Rəşad topu yenidən Ruslan Abbasova qaytarır. Ruslan Abbasov sol cinahlı oynayır. Rəşad Sadıqovun qarşısında iki futbolçu var və top yan xəttdən çıxır. Out atışını Neftçi komandasının futbolçuları yerinə yetirəcəklər. Ruslan Abbasov topu yan xəttdən oyuna dərhal daxil edir. Nadir Nəbiyev gözəl oynadı Aqil Məmmədovla. Aqil Məmmədov topu yenidən Nadirə qaytarır.
Nadir Nəbiyev topu itirməməyə cəhd göstərdi və buna nail oldu. Aqil Məmmədov topu cəlb meydançına tərəf ötürdü, lakin ötürmə bir qədər qeyri dəqiqdir. Daniel Zitka topu tutur və indi Anderle komandasının qapıçısı Zitka topu oyuna daxil edəcək. Bəli, bir həftə əvvəl bu komandaların Brüsseldə keçirilən oyunu ilə bağlı bəzi məqamları da çatdırmaq istəyirəm. Neftçi komandası Brüsselə oyundan təxminən 2 gün əvvəl getdi və Brüsseldə yerli azərbaycanlılar, soydaşlarımız və digər ölkələrdə yaşayan Hollandiya və Almaniyada yaşayan azərbaycanlılar bu oyuna xüsusi diqqət göstərirdilər. Eyni zamanda ölkəmizin Belçikadakı fövqəladə və səlahiyyətli səfiri Arif Məmmədov, eyni zamanda NATO-dakı nümayəndələrimiz, səfirliyimizin işçiləri Neftçi komandasının problemləri ilə yaxından maraqlanırdılar. Hətta bir gün əvvəlki Anderlecht stadionunda komandamızın məşqində də bu nümayəndələr iştirak etdilər. Klub rəhbərliyi də azarkeşlərin meydana, azarkeşlərin stadiona gəlməsi üçün bütün təşkilatı tədbirləri görmüşdü. Komandanın prezidenti Rövnəq Abdullayev bunun üçün xüsusi biletlər də ayırmışdı və həm yerlilərimiz, soydaşlarımız çətinlik çəkmədən stadiona gəldilər və Neftçi komandasını 90 dəqiqə uğursuz oyuna baxmayaraq 90 dəqiqə dəstəklədilər. İndi yaxqatdan Anderlecht komandasının futbolçuları topu oyuna daxil edəcəklər. Görüşün artıq 37-ci dəqiqəsi gedir və 5-ci dəqiqədə Vadim Barets'in vurduğu gol hələ ki yeganədir. Qarşılayan Barets topu Getmana ötürür. Nadir Nəbiyev indi topla irəliyir. Nadir topu sağcına ötürür. Sağcınaqdan Zaur Tağzadədədir top. Zaurun qarşısında bir futbolçu var. Zaur topu Subaşıça verə bilər. Zaur özü irəliyir sağcınaqla. Zaur cəlb meydançına girməyə cəhd göstərir və yaxud hakimində bayrağı havaya qalxdı. Zaur Tağzadəyə qarşı çoxutluq edildi. Bəli, sağ kənar yarım müdafiəçimiz Azərbaycan futbolunun ən yaxşı yarım müdafiəçilərindən biri Zaur Tağzadə Belçikadakı oyunda komandamıza kömək edə bilmədi və cavab qarşılaşmasının hələ ki ən yaxşılarındandır. Yarım müdafiəçimiz Zaur indi yerdə qalıb. Görüşün baş hakimi Macaristanlı Kassai onun ayağa durmasını tələb edir və cəlmə zərbəsini Vadim Barets yerinə yetirəcək. Maçın 38-ci dəqiqəsi Neftçi 1, Anderlecht 0. Cəlmə zərbəsini Neftçi komandası yerinə yetirəcək. Mən deyərdim ki, bu görüşdə artıq Neftçi 3 gol vəziyyəti yaradığı halda Anderlecht'in 1 gol vəziyyəti belə yoxdur. Barets'in zərbəsi və qapıcı yerindədir. Barets topu birbaşa qapıya vurmaq qərarına gəldi və qapıcı Zitka topu çətinlik çəkmədən tutdu. Rəşad Sadıxov indi mükəmməl oynayır. Bəli, Brüssel görüşünü Anderlecht Neftçi oyununu Azərbaycan televiziyası bildiyiniz kimi ikinci yarıdan, ikinci hissədən canlı yayımladı. Biz həmin qarşılaşmanı birinci hissədən sizə təqdim etmək istəyirdik. Lakin bir daha xatırladıram ki, Belçikanın Sporza kanalının günahı cübatından həmin oyunun ilk 45 dəqiqəsi efirə getmədi. Siqnal bizə bir qədər gec verildi. Və çətinliklə də olsa Azərbaycan televiziyası həmin qarşılaşmanın ikinci hissəsinin, eyni zamanda İslandiyada Neftçinin Hafnar Fjordurla keçirdiyi oyunun bir gün sonra operativ şəkildə video yazısını, eyni zamanda Avrokuboklarda mübarizə aparan komandalarımızın bütün evi oyunlarını sizə təqdim etdi. Bəli, Neftçi komandasının Hafnar Fjordurla görüşü, Karvanın Lechlə oyunu, eyni zamanda Xəzər Lənkəranın Moldovanın Nistur klubu ilə qarşılaşması. İndi bir qədər əvvəlki epizodda top uğrunda mübarizə apararkən təxminən top Vadim Barets'in, rəqib futbolçunun əli Vadim Barets'in üzünə dəydi. Təbii ki, bu bilərəkdən edilməmişdi və Vadim Barets yerdə qaldığından hakim oyunu saxlayır və indi mübahisəli top yenə oyunçular arasında atılacaq və təbii ki, Anderlecht komandasının futbolçuları topu yenidən komandamızın düşərgəsinə göndərəcəklər. İlk yarının başa çatmasına artıq 5 dəqiqə qalıb. Neftçi 1, Anderlecht 0. Mpenza indi topu qapıcı Mičović'ə verir. Serbiya və Çerniqoryadan olan legioner Mičović. Bəli, komandalarımız Avrokuboklarda mübarizə apararkən bildiyiniz kimi heç bir legioner limiti yoxdur. Komandaların heyətində 11 legioner futbolçu da çıxış edə bilər. Bəli, legionerlərlə bağlı bir məqama da toxunum. Bildiyiniz kimi Ukrayna
bizim için yakın misallardan biridir. Eyni zamanda Türkiye Çempiyonatında da yerli futbolcuların sayı ne kadar çok olsa da çempiyonatın klubların tərkibine seviyeli legionerler cəlb olunur ve həmin seviyeli legionerler çempiyonatın seviyesini artırır. Ukraynada ise hələ ki legionerlerin seviyesi Türkiye seviyesinde, futbolun seviyesi Türkiye'deki kimi olmadığından hələ ki komandalarda legionerler limitsizdir ve Şahtyor, Dinamo Kiev kimi komandaların heyetinde bir de görürsən 9-10'a yaxın legioner meydanda mübariz aparır. Bunların içerisinde seviyeliler de var, seviyesizler de var. Ve təsadüfü deyil ki, Ukrayna futbolunun son vaxtlar dirçelişi, eyni zamanda Ukrayna milli komandasının son uğurları, dünya çempionatının Astanasında olması, bir addımlığında olması bunun yaxşı bəhrə verdiyini göstərir. Abramidze'dən gözəl hərəkətlər və topu Subaşiçi ötürmək istədi. Ötürmədə bir qədər dəqiqliyi alınmadı. Bəli, Neftçi komandasının bu hücumu da bir effekt vermədi. İndi sol cinahdan Anderlecht komandasının yeni hücumu başlayır. Agil Məmmədov. Agilin yanında Barets da var idi. Agil topu sol cinaha Rəşad Sadiqov ötürür. Rəşad Sadiqov. Rəşad topu Nadir Nəbiyev ötürmək istedi, lakin ötürməsi bir qədər yavaş alınır. İndi sağ cinahdan Anderlecht komandası yeni hücum quracaq. Birinci sənin başa çatmasına 3 dəqiqə qalıb. Neftçi 1, Anderlecht 0. Bəli, mən elə gəldi ki, burada heç bir qayda pozuntusu yox idi. Buna baxmayaraq görüşün başarı kimi qapımıza cərimə zərbəsini təyin edir. Top uğrunda mübarizə deyildi bu. Futbolçular bir-birlərinə çarpışaraq yerdə qaldılar və hakim qapımıza cərimə zərbəsini təyin etdi. Epizodun təkrarını izləyirik. Budur Abramidze və rəqib futbolçu. Bəli, top artıq qapı xəttindən çıxmışdı. Hakim cərimə zərbəsini təyin edə bilərdi. İndi cərimə zərbəsini Anderlecht komandasının futbolçuları yerinə yetirəcəklər. Bəli, Bakıya gələn Belçikalı jurnalistlər Tofiq Bəhramovu yaxşı tanıdıqlarını, mərhum Tofiq Bəhramovu və stadionun qarşısında onun heykəlini gördüklərini və heykəlin yanında hətta xatirə şəkili çəkdirdiklərini də söylədilər. İndi cərimə zərbəsini Anderlecht komandasının futbolçuları yerinə yetirir. Qapıya doğru zərbə və Miçovic mükəmməl oynayır, topu qapı xəttindən çıxarır. Küncdən zərbə. Vladimir Miçovic, Neftçinin yeni transferi. ...32 yaşlı qapıçı kariyerasını Azərbaycanda devam etdirir. Budur epizodun təkrarını izləyirik. Qapıya doğru zərbə və Miçovic son anda topu qapı xəttindən çıxarır. Künc zərbəsi yerinə yetirilir və dərhal komandamız topu ələ keçirir. İndi Rəşad Sadıqovun ötürməsi bir qədər dəqiq olmadı. Anderlecht'in sağ cinahdan hücumu. Hakim oyunu saxlayır və topu Anderlechtli futbolçular oyuna daxil edəcəklər. Bir qədər əvvəlki epizodda komandamızın kapitanı Rəşad Sadıqov və rəqib komandanın futbolçusu Anthony Bore Vannin arasında topuğunda mübarizə gedirdi və Rəşadın çobuda oynadığını bildirdi. Görüşün başa kimi yenə qapımıza cərimə zərbəsini təyin etdi. Yenə qor cərimə zərbəsini yerinə yetirir. Cərimə zərbəsini doğru ötürmə. Qapıya doğru başla zərbə və top qapının üstündən keçir. İndi qapı vuruşu ilə futbolçularımız top oyuna daxil edəcək. Miçovic top oyuna daxil edəcək. Yeri gəlmişən birinci oyuna müqayisədə Neftçi komandasının start heyətində Ruslan Qafitullin yoxdur. Ruslan Qafitullin birinci görüşdə də 9 dəqiqə meydanda olmuşdu. Və Ruslan Qafitullinin ayağı bildiyiniz kimi 9-cu dəqiqədə zədələndi və futbolçu müalicə olunur. Yaxın vaxtlarda o yaşıl meydanlara dönə bilməyəcək. Eyni zamanda Darko Çordaş indi ehtiyat oyuncular skamyasındadır. Hansı ki birinci qarşılaşmada start heyətində yer almışdı. O Tomislav Mishura ilə meydanın mərkəzində Neftçinin futbolçuları top ələ keçirirlər. Nadir Nəbiyev indi sağ cinahla irəliləyəcək. Lakin rəqib futbolçu yerdə qalmışdı. Neftçi komandası əks hücumda rəqibi yaxalaya bilərdi. Lakin Nadir Nəbiyev centilmenini üstün tutdu və Besnik Hasi'nin yerdə qaldığını görüb topu yan xəttdən çıxardı. İndi out atışını Anderlecht komandasının futbolçuları yerinə yetirəcəklər və təbii ki yenə topu komandamızın ünvanına göndərəcəklər. Belçikanın vitse çempionunun futbolçuları. Bəli, Anderlecht ölkəsinin bir daha xatırladıram ən titullu komandasıdır. 27 dəfə Belçika çempion olub və ikinci yerdə gedən Brügge
2 dəfə az, 13 dəfə ölkə çempionluğunu yaşayıb. Bir qədər əvvəl statistikada topa yiyələnmə ekrana gəldi. 55% Neftçi, 45% Sanderlik komandasının futbolçuları topa yiyələniblər. İndi top yan xəttdən çıxır. Autatçının Neftçi komandasının futbolçuları yerinə yetirəcəklər. Artıq birinci hissə başa çatır və ilk yarıya görüşün baş hakimi 1 dəqiqə əlavə edir. Miçoviç soyuqqanlı şəkildə topu Ruslan Abbasova verdi. Və Ruslan indi topu itirsə də onu yenidən komandamıza qaytardı. Səhvini düzəldir Ruslan Abbasov. Rəşad Sadiqov. Rəşaddan gözəl hərəkətlər. Rəşad Sadiqov topu sağ cinaha yığır, Getman ötürür. Sonuncu dəqiqədə bəlkə bir gol deyək. Aqil Məmmədov sağ cinah irəliləyir. Zaur Tağzadə. Nadir Nəbiyev. Nadir yerdə qalır. Buna baxmayaraq hücumu davam etdirir. Top elə ki Nadirdədir. Və Nadir Nəbiyev topu itirməməyə cəhd göstərdi, buna nail oldu, ötürməsini verdi. Son anda rəqib futbolcu topun Zaur Tağzadəyə getməsinə imkan vermədi. Buna baxmayaraq komandamız pressing tətbiq edir, topu ələ keçirir. Aqil Məmmədov topu Zaur Tağzadəyə ötürür. Zaur Tağzadə sağ cinahını irəliləyir və güclən zərbə. Lakin yan xətt hakiminin bayrağı qapıçı vuruşunu göstərir. İndi Zaur Tağzadənin yan xətt hakimi ilə mübahisə etdiyini görən baş hakim onu şifahi xəbərdarlıq edir və indi görüşün baş hakimi Viktor Kassa, Macaristanlı baş hakim, birinci sənin başa çatdığını bildirir. Beləliklə ilk 45 dəqiqədən sonra 5-ci dəqiqədə Vadim Baritsin vurduğu gol hələ ki yeganədir. Penalti zərbəsini komandamızın Moldovalı futbolçusu dəqiq yerinə yetirdi və ilk 45 dəqiqəyə Neftçi 1-0 hesablı üstünlüklə gedir. Hörmət tamaşaçı. Azərbaycan televiziyası Tofiq Bəhramov adına Respublika stadionundan reportajını canlı yayımını davam etdirir. Neftçi Bakı, Anderlecht, Belçika Çempionlar Liqasının 2-ci mərhələsinin cavab qarşılaşması və komandamız 1-ci hissədən sonra 1-0 hesabı ilə irəlidədir. 2-ci hissədə də komandamıza uğurlar arzulayırıq. 5-ci dəqiqədə Neftçi komandası yeganə qolu vurdu. Komandamızın hücumu zamanı hücumçumuz Branimir Subaşiçə qarşı çobukluq edildi və görüşün Macaristanlı baş hakimi Viktor Kasiya rəqib komandanın qapısına penalti zərbəsini təyin etdi və futbolçumuz Vadim Baritsin zərbəsi dəqiq oldu, hesab açıldı. İlk yarıdan sonra Neftçi 1-0 hesabı ilə irəlidədir və indi ikinci hissə başlayıb. İkinci hissədə topa mərkəzdən Anderlecht komandası başladı. Bir daha xatırladıram, Anderlecht qara, Neftçi komandası isə ağ-qara formada çıxış edir. Anderlecht'in hücumu, futbolçularımız bu hücumun qarşısını alırlar. Aqil Məmmədov topu bir qədər özündə saxlayır futbolçumuz və mən sizi komandalarının heyətləri ilə bir daha tanış edirəm və yəqin ki, ikinci sənin gedişində vurulmuş yeganə qolun təkrarını izləyəcəyik. Əvvəlcə Anderlecht komandasının heyəti ilə tanış olaq. Qapını Daniil Zitka qoruyor. 3 nömrəli oyunçu Oliver Deschacht, 4 Yves Van der Hage, 6 Mikhail Zhevdyakov, 9 Embo Mupenza, 14 Bart Gor, 15 Besnik Hasi, 17 Christian Wilhelmsson, 27 Vincent Kompany, 30 Hani Tihinin və 37 nömrəli oyunçu Anthony Van den Borre. Qapıçımız Miçoviç vaxtında özünü yetirərək topu tutur və indi rəqib futbolçu bir qədər sərt hərəkəti ilə yadda qaldı. Budur, Vadim Baret 5-ci dəqiqə penalti zərbəsini yerinə yetirir və top qapıdan keçir. Digər kameradan, arxa kameradan qolun təkrarı görüntüyə gəlir. Baritsin zərbəsi hələ ki oyunda, dəqiq zərbəsi hələ ki oyunda yeganədir. Komandamızın heyəti ilə tanış olaq, Anderlecht komandasının baş məşqçisi Frank Ferkauterindir. Neftçinin heyəti qapını Vladimir Miçoviç qoruyor. 2 Igor Getman, 4 Valeri Abramidze, 7 Vadim Barets. 14 nömrəli oyunçu komandamızın kapitanı Rəşad Sadıxov, 19 Ruslan Abbasov, 17 Aqil Məmmədov. İndi Neftçi komandasının hücumu Subaşiç rəqibi aldatmaq istədi və rəqib futbolçu Kompany ona imkan vermədi. 19 Ruslan Abbasov, 17 Aqil Məmmədov, 21 Nadir Nəbiyev, 20 Branimir Subaşiç, 22 Zaur Tağzadə, 6 nömrəli oyunçu Rəşad Sadıqov. Neftçi komandasının baş məşqçisi Ağsəlim Mircavadovdur. İndi görüntüyə gəlir komandamızın təcrübəli baş məşqçisi. Sol cinahdan Anderlecht komandasının hücumu başlayır. Hücumu
başlayan futbolçu Christian Wilhelmsson'dur. O top bir qədər arxaya ötürdü kapitana. Yves Van Der Hage'ye. Sağ cinahlı oynuyor Van Der Hage. Anthony Van Den. Topu ötürüyor Mupenza. Lakin futbolçularımız sona qədər mübarizə apararaq Mupenza'nın topu qəbul etməsinə imkan vermədilər. Yves Van Der Hage topu bir qədər arxaya ötürdü. Kompany sol cinahlı oynuyor. Sol cinahda hücumu davam etdirən futbolçu Oliver Deşaxtdır. Deşaxtın ötürməsi dəqiq deyil və komandamız topu ələ keçirir Aqil Məmmədovla. Zaur Tağzadə sağ cinahla irəliləmək qərarına gəldi. Rəqibi bir qədər allaqdı və topu yenidən arxaya ötürdü. İndi Kompany vaxtında irəli çıxaraq topu ələ keçirdi və əks hücuma başlayır Anderlecht komandası. Mupenza topu Kompany ötürür. Və hakim bildirir ki, Embo Mupenza oyundan kənar vəziyyətdə idi. Yeri gəlmişən hakimlər briqadası ilə tanış olaq, görüşün baş hakimi Viktor Kasiyadır. Macaristanlı baş hakim indi görüntüyə gəlir. Məhz 5-ci dəqiqədə onun Branimir Subaşçı qarşı edilən çobudluğa verdiyi qərar və Vadim Baretsin vurduğu hələ ki yeganə qol. Yan xəttdən indi topu Neftçi komandasının futbolçuları oyuna daxil edəcəklər. Bəli, yeri gəlmişən qeyd edim ki, Viktor Kasiyanın köməkçiləri Gabor Enos, Attila Kuymandır, dördüncü hakim isə Sabolis Saskoydur. Abramidze indi Mupenza'nın topu ələ keçirməsinə imkan vermədi və yan xətt hakimi də Abramidze-yə qarşı çobudluq edildiyini bayrağını havaya qaldıraraq göstərdi. Belçikanın ən əzəmətli klubu, Avropanın klub komandaları içərisində göstərdiyi nəticəyə görə 7-ci yerdə gedən Anderlecht bugün Bakıda Neftçinin qonağıdır. Bəli, Avrokuboklara bugünkü oyunla əlvida desək də, məhz inamlı oyunla əlvida demək lazımdır, hansı ki ilk 45 dəqiqədə Neftçi bunu göstərdi. Zaur Tağzadədədir top, sağ cinahla Zaurun ötürməsi son anda kompaniya ötürmənin gerçəkləşməsinə imkan vermədi və top qapı xəttindən çıxdı, küncdən zərbə, maçın 50-ci dəqiqəsi və Neftçi komandası topu künc zərbəsindən oyuna daxil edəcək. Zaur Tağzadə budur, sağ cinahla irəliyir, son anda kompaniya topu qapı xəttindən çıxarır. Bəli, Tofiq Bəhramov adına Respublika stadionunda zarfkeşlər komandamızın növbəti qol vurmasını istəyirlər. Baritsin zərbəsi top son anda müdafiə edir. Daha bir zərbə. Yenə Anderlecht komandasının müdafiəçiləri top ələ keçirirlər. Daha sonra Polşalı qapıcı Daniel Zitka topu tutur. Polşa milli komandasının ikinci qapıcısıdır. Dudekdən sonra Zitkadır onların qapıcısı. Və topu dərhal oyuna daxil edir. Neftçi komandasının fan klubu dayanmadan komandamızı qələbəyə səsləyir. Rəşad Sadıxov, Ruslan Abbasov, Van Den Bore, Rəşad Sadıxov, Aqil Məmmədov topu İqır Getman ötürür. Sağ cinahla İqır Getman topu yenidən Aqil Məmmədova qaytarır. Müdafiəçimizdədir top hələ ki. Aqil Məmmədov topu itirməməyə çalışdı və buna nail oldu Valeri Abramidze. Sol cinaha dəyə götürmə. Rəşad Sadiqov. Sadiqov irəliyir. Subaşiç. Aqil Məmmədov. Top hələ ki Aqildədir. Aqil Məmmədov son anda ötürməsini verə bilmədi. Buna baxmayaraq top Aqildə qalır. Zaur Tağzadə ilə oynuyor. Zaur topu yenidən Aqilə qaytardı. Abramidze. İqır Getman. Valeri Abramidze topu özündən bir qədər irəli buraxdı və top yan xəttdən çıxır. Out atışını Neftçi komandasının futbolçusu Ruslan Abbasov yerinə yetirəcək. Avrokuboklarda Bakı komandasının da UEFA kubokunda Azərbaycan kubokunun qalibi Bakı komandasında inamlı oyun nümayiş etdirdiyini diqqətinizə çatdıraq. Komandamız Bakıda 1-0 hesabında qələbə qazanmışdı və indi rəqib açıq-açıq çobukluq etdi Branimir Subaşıça qarşı. Bəli, Branimir Subaşıçdan gözəl hərəkətlər və ona qarşı çobukluq. Macaristanlı baş hakim Viktor Kasiya rəqibin çobudu oynadığını bildirir. Rəşad Sadıxov indi cəlmə zərbəsini yerinə yetirəcək. Budur epizodun təkrarı. Barets, Subaşıç, gözəl hərəkətlər və Kompany Subaşıçın qarşısından ancaq onu yıxmaqla aldı. Cəlmə zərbəsini indi Neftçi komandasının futbolçuları yerinə yetirəcəklər. 6 nəfərlə Anderlecht canlı səhv qurub.
Zaurun zərbəsi və top qapının üstündən keçir. Bəli, Neftçinin futbolçuları dərhal cərmə zərbəsini yerinə yetirdilər və Zaur Tağzadənin zərbəsi qapının üstündən keçdi. İndi qapıcı Daniel Zitka topu oyuna daxil edəcək. Bəli, Neftçi komandasının birinci görüşdə Brüsseldəki qarşılaşmada da müəyyən qədər etkiləri var idi. Komandamızın futbolçusu mənə gəldi ki, top Anderlecht'in futbolçularından kiməsə dəydi. Bəli, Brüsseldəki qarşılaşmada Neftçi komandasının futbolçuları Çirtaganov və Zaul Tağzadə komandamıza kömək edə bilmirdi. Bugünkü oyunda isə Georgi Adamyev və Çirtaganov Neftçiyə kömək edə bilmir. Çirtaganovun cəzası bir qədər ağır oldu. Aldığı qırmızı vərəqəyə görə o Avrokuboklarda 4 oyun buraxmalıdır. Əgər növbəti mövsüm Neftçi Avrokuboklara vəsiqə qazansa və Çirtaganov da bu komandanın düşərgəsində qalsa, onda yenə Çirtaganov meydana çıxa bilməyəcək. Nəinki Neftçi niyyətində, digər komandaların niyyətində də. Mupenza ötürməsi. Top son anda Rəşada dəydi. Buna baxmayaraq Anderlecht'in hücumu sol cinahdan davam edir. Cərmə dışına doğru ötürmə. Və Rəşad Sadiqov indi. Vaxtında topa başla müdaxilə etdi və onu qapı xəttindən çıxardı. Küncdən zərbə Anderlecht futbolçuları. Belçika təmsilçiləri topu küncü zərbəsindən oyuna daxil edəcəklər. Bəli, Anderlecht'in çox gözəl bazası var. Futbol üçün hər cür şəraiti var. Qor yerinə yetirir cərmə zərbəsini, küncdən zərbəni. İndi Miçoviçə qarşı burada köpüklük var idi. Lakin buna baxmayaraq Miçoviç inamla topu ələ keçirdi. Onu irəli vurdu, Subaş içirəliyir. İndi rəqib futbolçunun əllə oynadığına etiraz etmək istədi Subaşiç, lakin hakim oyunu saxlamadı. Oliver Deşaxt. İndi topu qəbul edir Deşaxt. Bəli, yaxşı düşünülmüşdü Miçoviç. Vaxtında topu irəli vurdu. Azarkeşlər isə Mişuranı oyuna səsləyirlər və Neftçidən növbəti qolu gözləyirlər yəqin ki. Sol cinatan Anderlecht'in hücumu Igor Getman topu başlayan xəttdən çıxarır. Bart Gor topu bir qədər arxaya ötürür Deşaxta. İndi qapçı Daniel Zitka Kompani ilə oynuyor. Oliver Deşaxt. Kompani topu yenidən Deşaxta qaytarır. Nadir Nəbiyev pressing tətbiq edir. Subaşiç ona qoşuldu. Zitka qapısını tərk edib və topu qüvvətli zərbə ilə irəli vurur. İndi futbolçularımız topu ələ keçirə bilirlər. Vladimir Miçoviç, Ruslan Abbasov. Sol cinahla oynuyor Rəşad Sadiqovla. Rəşadın cərmə meydançına doğru uzun ötürməsi. Müdafiəçilər topu uzaqlaşdırırlar. Subaşiç. Top ələ ki, Branimir Subaşiçdədir. O boş mövqədə olan komanda yoldaşlarından kimisə axtarırdı. Yalnız indi Aqil Məmmədova topu ötürə bildi. Aqil topu sağ cinaha Zaur Tağzadəyə verir. Zaur topa özünü yetirə bilmədi və top qapı xəttindən çıxır. Qapı vuruşu ilə indi meydan qonaqlar Anderlecht komandasının futbolçuları topu oyuna daxil edəcəklər. Avrokuboklarda mübarizəyə, Çempionlar Liqasında mübarizəyə Anderlecht komandası 1975-76-cı illərdə başlayıb və ilk görüşdə İngiltərənin West Ham komandasını 4-2 hesab ilə məğlubiyyətə uğradı. Sol cinahda Rəşad Sadiqov topu Ruslan Abbasova verir. Top yenə Rəşaddadır. Rəşad indi hücumun cinahını sağ tərəfə dəyişir. Igor Getman, Zaur Tağzadə. Zaurun yanında Aqil Məmmədov var. Zaur Tağzadə rəqibi sürət hesabını aldatmağa cəhd göstərdi. Buna nail ola bilmədi. İndi Aqil Məmmədov topu yenidən Rəşada qaytara bilər. Aqil topu bir qədər özündə saxlayır. Yalnız indi topu Zaur Tağzadəyə ötürür və komandamız topu itirir. Mupenza indi sürətli irəliyir. Miçoviç vaxtında irəli çıxaraq topu uzaqlaşdırdı. Yanxıt hakimində bayrağı havaya qalxmışdı və o rəqib futbolçunun oyundan kənar vəziyyətdə olduğunu bildirirdi. Mupenzanın oyundan kənar vəziyyətdə olduğunu bildirirdi. Komandamız indi sərbəst zərbə ilə topu oyuna daxil edəcək. Bəli, cari Azərbaycan çempionatı yaxın günlərdə başlayacaq. Buna qədər Super Kubok oyunu keçirmək qərarı alınıb və
Azərbaycan çempionu Neftçi ilə Bakı arasında, Azərbaycan kubokunun qalibi Bakı arasında Super Kubok oyunu keçiriləcək. Xatırladaq ki, Super Kubok ideyası bir vaxtlar Səhər qəzetinin təşəbbüsü ilə keçirilirdi 1993-94-cü illərdə və daha sonra bu dayandırıldı və indi bu ildən yenidən Super Kuboku Azərbaycan futbolunda bərpa etmək qərarına gəliblər. Cərimə zərbəsini Ruslan Abbasov yerinə yetirir. Müdafiəçi Ruslan Abbasov topu irəli vurur. Deyərdim ki, bu bütün ölkələrdə var. Azərbaycan bütün ölkələrin çempionları ilə kuboklarının sahibi mövsüm əvvəlində Super Kubokda qüvvəsini sınayır. Yan xəttən indi Aqil Məmmədov topu oyuna daxil edəcək. O topu komanda yoldaşı Zaur Tağzadəyə verir və Zaur topu outdan oyuna daxil edəcək. İrəldə Subaşiç və Nadir Nəbiyev var. İqır Getman da hücuma qoşulub. Topu Zaura verir. Zaur Tağzadə arxa ilə oynayır. Aqil Məmmədovla sağ cinahlı Aqil Məmmədov irəliyir. Aqil Məmmədov qarşısında rəqib komandanın təcrübəli futbolçularından biri Yves Van der Hage var idi. O Van der Hagen aldada bilmədi. 35 yaşlı oyuncusu Anderlecht'in kapitanı Yves Van der Hage. Bəli, təcrübəli oyunculardan biridir. Bəli, Belçika'da Anderlecht komandası bir daha xatırladıram ölkənin ən əzəmətli klubu sayılır və bu komandanın əsas məqsədi Şərqi Avropa ölkələrində, eyni zamanda bəzi Avropa ölkələrində yetənəkli futbolçuları, gənc futbolçuları tapıb üzə çıxarıb və onları yenidən Avropa səhnəsinə satmaq, Avropa səhnəsinə göndərməkdir. Vincent Kompany, məsəl üçün, Anderlecht'in öz məktəbinin yetirməsidir və bu futbolçunu Anderlecht Avropa bazarı üçün hazırlayır. Və yaxın vaxtlarda futbol qrantları Barcelona, Real Madrid, Milan, Juventus və ya İngiltərənin hansısa bir klubuna satmaq barədə fikirləşir. Rəşad Sadiqov, Valeri Abramidze. Bəli, şəhərimiz haqqında da Anderlecht komandasının rəhbərliyindən, futbolçulardan, bəzi, eyni zamanda jurnalistlərdən bəzi sözləri öyrənməyə nail olduq. Onlar Bakının günü-gündən gözəlləşdiyini və Bakını belə təsəvvür etmədiklərini bildirdilər. İndi İqır Getman rəqibə qarşı açıq-açıq kobudluq etdi və yəqin ki, sarı vərəqə ilə cəzalanacaq müdafiəçimiz. Bəli, topu itirdi və təcrübəli oyuncu Bart Gorun qarşısını təcrübəli müdafiəçimiz İqır Getman yalnız ona qarşı kobudluq etməklə aldı və hakim tərəfindən sarı vərəqə ilə cəzalandırıldı. Bəli, Belçikalıların şəhərimiz çox xoşuna gəlib, hətta Sərhat Akın Bakıda buna qədər olduğunu, lakin buna qədər olduğu müddətlə indiki Bakı arasında xeyli fərq olduğunu gizlətmədi. İqır Getman indi sarı vərəqə ilə cəzalanan futbolçu. Vadim Barets, Subaşiç. Subaşiçə qarşı çobud oynadı rəqib komandanın futbolçusu. Deşaxt, Oliver Deşaxt. Rəşad Sadıxov cərimə zərbəsini dərhal yerinə yetirir. Topu sol cinahı oturur. Nadir Nəbiyev cərimə meydançasındadır. Nadirin qarşısında bir futbolçu var. Nadir onu aldatmağa cəhd göstərir. Nadir Nəbiyev topu bir qədər arxaya ötürür. Rəşad Sadıqova. Rəşad topu yenidən Nadir Nəbiyevə qaytarır. Nadir Nəbiyev qapıya doğru zərbə və top qapının yanından keçir. Zərbəsi o qədər də diqqətli alınmadı. Bəli, Mişuranı yenidən azarkeşlər oyuna səsləyirlər. Xatırladaq ki, Çempionlar Liqasında Halfnar Fjordurla keçirdiyimiz hər iki görüşdə Tomislav Mişura qol vurmuşdu və iki qola imza atmışdı bu cari mövsüm Çempionlar Liqası turnirində. Bir daha xatırladıram ki, qalib komanda, bu cütün qalibi növbəti mərhələdə Praqanın Slavia komandası ilə qarşılaşacaq. Və dilim gəlmir, deyim ki, cütün qalibi Belçikanın Anderlecht komandasıdır rəsmiləşməyənə qədər. Yan xəttən indi Anderlechtli futbolçular topu oyuna daxil etdilər. Tihnin ötürməsini verir. Bartgor Abramidze gözəl oynadı. Abramidze gözəl oynadı və topu Rəşad Sadıxov ötürür. Rəşad Sadıxov, Rəşad Sadiqovla oynuyor. Rəşad Sadiqov, Nadir Nəbiyev. Nadir topu yenidən Rəşada qaytarır. Yanında Vadim Baris da var. Rəşad topu bir qədər ortaya Tağzadəyə ötürdü Ruslan Abbasov və qayda pozulur. Bəli, Brüsseldəki reportajımızda biz qeyd etmişdik. Anderlecht Neftçi oyunu zamanında Belçikalı azarkeşlərin komandalarına dəstək verməsi, komandalarını qələbəyə səsləməsi
İndi qonaqların heyətində dəyişiklik ediləcək. Sərhad Akın meydançaya daxil olmağa hazırlaşır və Sərhad Akın Bart Qoru əvəz edəcək. Anderlik komandasının heyətində ilk oyunçu dəyişikliyi yerinə yetiriləcək. Sərhad Akın meydançaya daxil olur və o Bart Qoru Anderlecht'in təcrübəli futbolçularından, ümumiyyətlə Belçika futbolunun təcrübəli futbolçularından biri Bart Qoru əvəz edir. Yeri gəlmişkən, qeyd edək ki, Sərhad Akın məhz cari mövsümdə İstanbulun Fənərbaxça komandasından Anderlecht'ə keçib. Rəşad Sadiqov ötürməsi dəqiq deyil. Rəşad Sadıxov onun səhvini düzəldir. Aqil Məmmədov sağ cinahlı oynayır. Zaur Tağzadə ilə Zaurun qarşısında bir futbolçu var. Zaur rəqiblərini aldatmağa cəhd göstərir və yerdə qalır. Hakim Zaura qarşı çubuqlu edildiyini bildirir. Gəlmə zərbəsi Neftçi komandasının futbolçuları yerinə yetirirlər. Vadim Barets. Barets topu verir Nadir Nəbiyevə. Nadirin ötürməsi hücum davam edir. Bəli, bir qədər əvvəl qeyd edirdim. Brüsseldəki qarşılaşmada Anderlecht Neftçi oyununda Brüsseldəki azarkeşlərin Anderlecht komandasının azarkeşlərinin necə azarkeşlik etdiyini heyranlıqla izləməmək mümkün deyildi. Və həmin reportajda da qeyd etmişdik. Onların səsi adamın qulağını batırırdı, insanı vahiməyə gətirirdi. Məhz futbolçularımız da məğlubiyyətdə səbəblərdən biri kimi bunu göstərirdilər ki, azarkeşlərin səsi insanı vahiməyə gətirir. Subaşiç irəliyə bilmədi. Subaşiçin irəliyəməsində son anda kompani mani oldu. Bəli, Azərbaycanlı azarkeşlərin isə bu səviyyəyə çatmasına bir qədər çox var. Futbolumuz günü-gündən inkişaf etdiyi kimi azarkeşlərimizin də səviyyəsinin inkişaf etməsini arzulayırıq. İndi Anderlecht komandasının hücumu. Futbolçularımız topu ələ keçirilər, Mitrovic topu uzaqlaşdırır. Mitrovic son anda topu uzaqlaşdırır ayaqları ilə. Anderlecht'in hücumu davam edir. Bəli, müdafiədə bu maç ərzində ilk dəfə idi bir qədər nizamsızlıq yarandı və Mitrovic müdafiəçilərimizin səhifini sığortalaya bildi. Sağ cünafən indi Zaur'dan uzaq ilərləyir. Neftçi komandası yeni hücumu başlayır. Zaur topu uzaq məsafədən qapıya doğru vurmaq istədi, lakin zərbəsi də alınmadı, ötürməsi də. Bəli, Anderlecht hətta hücuma keçdiyi anlarda 4 müdafiəçi komandanın arxa xəttindəki yerlərini alırlar. Bəli, hər şeyimiz inkişaf edir. Futbolda artıq klublarımızın səviyyəsi yüksəlir. Komandalarımız Avrokuboklarda ötən illə müqayisədə bu il daha yaxşı çıxış etdi, gələn il daha da yaxşı çıxış etməsini arzulayırıq. Zəndə əsas rol oynadı. Xatırladaq ki, Bakıdakı oyunda 1-0 hesabı ilə Bakı qələbə qazanmışdı. Qapıya doğru zərbə, Mitrovic mükəmməl oynuyor. İndi futbolçularımız topu uzaqlaşdırmaq istəyirdi. Mitrovic topun qapı xəttindən çıxmamasına nə qədər çalışsa da, yan xətt hakiminin bayrağı havaya qalxmışdı və o topun qapı xəttindən çıxdığına işarə edir. Oyunun 75-ci dəqiqəsi, budur qapımıza doğru zərbə və qapıçı Sərhad Akının bu zərbəsini qaytara bilir. Epizodun təkrarı, Sərhad Akının zərbəsi və Mitrovic gözəl oynadı. Küç zərbəsindən top oyuna daxil edilir, müdafiəçilərimiz topu uzaqlaşdırmağa cəhd göstərirlər və buna nail olurlar. Deşart hücumu davam etdirəcək. Sol cinahda indi. Hücumu davam etdirən Vincent Kompany idi. O da hücuma qoşulmuşdu və top qapı xəttindən çıxır. Hakim bildirir ki, Neftçi komandasının futbolçuları topu qapıçı vuruşu ilə oyuna daxil edəcəklər. Vladimir Mitrovic, Rəşad Sadıxov, Vadim Barets, Abramidze, Zaur Tağzadə, Getman. Getman ötürməsi dəqiq deyil. Anderlecht növbəti hücuma keçir. Lakin Rəşad Sadıxov bu hücumun baş tutmasına imkan vermədi. Bəxtiyar Musayev. Topədəki Bəxtiyardadır. Bəxtiyarın yanında Vadim Barets var idi. O topu arxaya Ruslan Abbasov ötürür. Aqil Məmmədov, Vadim Barets, Ruslan Abbasov. Və Ruslan topu qüvvətli zərbə ilə uzaqlaşdırır. Igor Getman. Igor Getman topu itirir. Anderlecht komandasının indi sol cinahdan yeni hücumu başlayacaq. Rəşad Sadıxov buna mane olmağa çalışır və qaydanı pozmadan qaydalar çərçivəsində Rəşad topu komandamıza qazandırır. Azarkeşlər Rəşadın bu hərəkətini alqışlarla qarşılayırlar və indi qapıçı Mitrovic topu oyuna daxil edəcək.
Bəli, çempionatımızın debütantı gümüş medal qazanmış. Yalnız qızıl oyunda Neftçiyə məğlub olan Xəzərlənkəran Atakinin, Moldovanın Atak şəhərinin gənc Nistru komandasına 2 görüşdə də məğlub oldu və inanmaq istərdi ki, heyətini milli futbolçularla, bəzi milli futbolçularla gücləndirmiş Xəzərlənkəran da bu ilki məğlubiyyətdən nəticə çıxardacaq və gələn il ölkəmizi Avrokuboklarda daha layiqınca təmsil edəcək. Abramil Zeyindi səhifə yol verməməyə çalışdı və hakimin qərarı nədir? Anderli komandasının futbolçuları topu oyuna daxil edəcəklər. Abramidze topu bir qədər özündən irəli buraxdı və son anda topun qapı xəttindən çıxmasına mane ola bilmədi. Anderlecht futbolçular 4-cü, Neftçi komandası isə oyun ərzində 2 dəfə topu küçük zərbəsinə oyuna daxil edib. Gəlmə meydançasında Anderlecht'in 5 futbolçusu var. Hakim indi futbolçuların yanına gəlir və onları bir qədər sakitliyə çağırır. Jivlyakov və Bəxtiyar Musayevi. Qapçı Miçoviç də qapısında diqqətlidir. Küç sərbəsi yerinə yetirilir. Və Şah Sadıxov indi gözəl şıraşla topu uzaqlaşdırdı. Zaur Tağzadə sürətli irəliyir. Zaur topu komanda yoldaşına Nadir Nəbiyevə ötürə bilərdi. Zaur topla yenə irəliyir. Top elə ki Zaurdadır. Zaurun yanından Derlefin 3 futbolçusu var. Və hakim Zaura qarşı çoxutluq edildiyini bildirir. Sərhat Akın müdafiəçilərin köməyinə gəlib topu komandasına qazandırdı. İndi küncdən zərbə, top qapı xəttindən çıxır. Küncdən zərbə Neftçi komandasının futbolçuları topu künc zərbəsindən oyuna daxil edəcəklər. Son 15 dəqiqə. Neftçi 1, Anderlecht 0. Ehtiyat oyunçular skamyasında Neftçinin daha bir oyunçusunun hazırlaşdığını görürəm mən. Səhv etmirəmsə bu Tamislav Mişuradır. Paris topu oyuna daxil edir. Cərmə meydançasına doğru ötürmə. Müdafiəçilər topu uzaqlaşdırır. Lakin hakim bildirir ki, cərmə meydançasında Neftçinin futbolçusu qaydanı pozmuşdu və cərmə zərbəsini Anderlecht komandasının oyunçuları yerinə yetirəcəklər. Zitka topu oyuna daxil etdi. Van den Borre, Vincent Kompany, sol cinahlı oynayır Kompany. Bəli, Neftçi komandasının heyətində nəhayət dəyişiklik ediləcək. Tamislav Mişuranın qaçışçığına gəldiyini görürəm. Yəqin ki, Branimir Subaşiçi əvəz edəcək Mişura. Cərmə meydançasına doğru ötürmə. Yarxət hakiminin bayrağı havadadır. O, Sərhat Akının oyundan kənar vəziyyətdə olduğunu bildirir. Ruslan Abbasov indi topu dərhal oyuna daxil edir. Bəxtiyar Musayev top ələki Bəxtiyardadır. Bəxtiyar Musayevdən gözəl hərəkətlər. Sağ cinahda hücumu davam etdirən Nadir Nəbiyevdir. Nadir Nəbiyevin uzun ötürməsi Zaur Tağzadə istiqamətində. Zaur topa yetişə biləcəkmi? Və Oliver Deşaxt, təcrübəli futbolçu, müşahidəti ilə topun qapı xəttindən çıxmasına şərait yaratdı. Bəli, Branimir Subaşiç meydançanı tərk edir və onun yerinə Tamislav Mişura meydançaya daxil olacaq. Neftçi komandasının yeni legioneri Branimir Subaşiç Mişura ilə əvəzlənir. Sloveniyalı futbolçu Serbiya və Çerniqoriyalı oyunçunu əvəz edir. Penalti qazanmamızda Subaşiçin əvəzsiz xidməti oldu. Bundan başqa Subaşiç oyunu da yüksək səviyyədə keçirdi. Bəli, Subaşiç meydanda olduğu müddətdə əlindən gələn etdi və özünü ən yaxşı tərəfdən göstərdi. Vincent Kompany sol cinahla oynayır, Deşaxtla. Yestrovic, Kompany, Mişura indi pressing tətbiq edir. Deşaxt sağ cinahla oynayır, Anderlecht komandasının futbolçuları topu bir qədər özlərində saxlayırlar. Sağ cinaha indi uzun ötürmə və ötürmə dəqiq deyil. Besnik Hasinin ötürməsi dəqiq deyil. Artıq hər iki komandanın heyətində dəyişikliklər edilib. Neftçi komandasında Branimir Subaşiç və Rəşad Sadiqov meydançanı tərk ediblər. Anderlecht-də isə Bart Gor və Embo Mpenza.
top oyuna daxil edilir. Van den Borre topu komanda yoldaşını ötürdü. Top Anderlecht komandasının futbolcularındadır. Christian Wilhelmsson. Wilhelmsson karşısında Reşat Sadıkov var ve Reşat topu komandamıza kazandırdı ilk hamlede. Yves van der Hage, Jestrovic, Serhat Akın, Serhat'ın zərbəsi ve Mitrovic yerindədir. Vladimir Mitrovic, Neftçinin yeni legioneri birinci oyununda hoş təsir bağışlayır. Belçikadaşı görüşün ikinci hissəsində, ikinci 45 dəqiqəsində qapını Mitrovic qorudu və qapısında bir gol gördü. Bundan başqa bir neçə epizodda komandamızı qoldan xilas etdi. Və bugünkü görüşdə də hələ ki 79 dəqiqə ərzində Mitrovic səhvsiz oynayır. Aqil Məmmədov, Valeri Abramidze. Heyətdə ən yaxşılardan biri də Valeri Abramidze'dir. Bəxtiyar Musayev, Rəşad Sadıxov. Bəli, kapitanın son müdafiəçi, Neftçinin dirəyi olan Rəşad Sadıxovun xidməti isə təbii ki tanınmazdır. Sağ cinahda Zaur Tağızadə hücumu davam etdirəcək. Bəli, reallıqla uzaq olmaq olmaz. Belçika futbolunun səviyyəsi hamıya məlumdur. İndi Neftçi komandasının fanatları atəşfəşanlıq edirlər. Neftçi komandasının hücumu Nadir Nəbiyev Cərim meydançasına daxil oldu və son anda Anderlecht'in müdafiəçiləri topu ələ keçirirlər. Buna baxmayaraq Bəxtiyar Musayev topu komandamıza qazandırır topu. Abramidze ötürdü. Vadim Baret sağ cinahla oynuyor. Zaur Tağızadə hücumu davam etdirəcək. Top hələ ki Zaurdadır. Zaur Tağızadə, Nadir Nəbiyev də oynadı. Nadir Nəbiyevin yanında Zaur Tağızadə var. Bugün çox meydanda çox işləyənlərdən biri də Nadir Nəbiyevdir. Neftçinin Turandan transferi, Tovuz futbol məktəbinin yetirməsi Nadir Nəbiyev. Ötürməsi dəqiq deyil Nadirin. Buna baxmayaraq Tamislav Mişura özünü yetirdi. Valeri Abramidze, Rəşad Sadıxov, Barets. Sağ cinahdan hücumu Zaur Tağızadə davam etdirəcək. Bəxtiyar Musayev, Barets, Ruslan Abbasov. Zərbəsi və top qapının yanından keçir. Hücuma qoşulmuş Ruslan Abbasov uzaq məsafədən qapıya doğru zərbə vurdu və top qapının yanından keçdi. Oyunun 81-ci dəqiqəsində müdafiəçi Ruslan Abbasovun zərbəsi yadda qaldı. Qızıl oyunda Xəzər Lənkəranlı qarşılaşmadan Neftçi hesabda 0-1 olarkən, geridə olarkən Ruslan Abbasov səhniyə çıxdı və bundan uzaq məsafədən mükəmməl gol vurdu. Və belə bir qolu Anderlecht'in qapısından da keçirmək istədi müdafiəçi, lakin zərbəsində dəqiqlik çatışmadı. Neftçi komandasının futbolçularının pressingi və qayda pozuntusu. Nadir Nəbiyev topu ələ keçirmək istəyərkən qaydanı pozur və hakim cərimə zərbəsini təyin edir. Bəli, bir qədər əvvəl qeyd edirdim. Ustalıq səviyyəsi çox şeyi həll edir. Təbii ki, futbolçularımız var gücləri ilə mübarizə apardı cavab qarşılaşmasında. Rəqibdən zəif olmamağa çalışdı. Lakin Anderlecht klubunun bazasını gördükdən sonra artıq bu komanda haqqında ilkin təsəvvür yaranır. Azərbaycan televiziyasının çəkiliş qrupu da bildiyiniz kimi Brüsseldə komandamızın yanında idi. Neftçi komandasının hücumuz Mişura topu qəbul edir. Qapıcı Zitka qapısını tərk etmişdi və hakim küncdən zərbə təyin edir. Mişura son anda qapıya doğru zərbə vurmaq imkan tapdı. Zərbəsini də vurdu və Zitka komandasını qoldan xilas etdi. Aqil Məmmədov topu küncd zərbəsindən dərhal oyuna daxil edir. Vadim Barets, Baretsin ötürməsi, qapıcı komandasını qoldan xilas edir. Zərbə və komandası direynə deyil. Mükəmməl bir gol vurmaq olardı. Valeri Abramidze'nin zərbəsi qapı tirinə dəydi. Neftçi 82-ci dəqiqədə ikinci golu vurmağa çox yaxın oldu. Budur epizodun təkrarı. İlk epizodda qapıcı komandasını qoldan xilas etdi. Abramidze'nin zərbəsi və qapı tiri Anderlecht komandasını ikinci qoldan xilas etdi. Oyunun 82-ci dəqiqəsində idman xoşbəxtliyi Belçikalıların tərəfində oldu. Bəli, həmin idman xoşbəxtliyi ki, Belçikadakı qarşılaşmada Neftçinin tərəfində deyildi. Anderlecht qapıya 5 zərbə vurdu birinci sədə və 4 gol komandamızın qapısından keçdi. Jestrovic. Jestrovic'in zərbəsi qapının üstündən keçir Anderlecht'in. Bu hücumu bir nəticə vermir. Artıq maçın sonuna 7 dəqiqə qalıb. Neftçi 1, Anderlecht 0.
Yeganə qolu oyunun 5-ci dəqiqəsində Vadim Barets, Neftçinin Moldovalı futbolçusu penalti zərbəsini dəqiq yerinə yetirərək vurdu. Bu da bir qədər əvvəl Tam İslam Müşuranın vurduğu qoldur. Yaratdığı təhlükəli vəziyyətdir. Üzr istəyirəm, indi rəqib komandanın heyətində dəyişiklik edildi. Vincent Kompany meydançanı tərk etdi. Onun yerinə kimin daxil olduğunu indi dəqiqləşdirib sizə bildirəcəyik. Bəli, Deman Mark. Mark Deman 31 nömrəli oyuncu meydançaya daxil oldu. Yestroviçin digər meydançasında qapıya doğru zərbə vurma imkanı axtarır, lakin Miçoviç yerindədir. Miçoviç yerindədir. Və müdafiəçimiz də Yestroviçin son zərbəsinin qarşısını aldı. Bu Igor Getman idi. Anderlecht komandasının heyətində də artıq son dəyişiklik edilir. Hər iki komandanın baş məşqçisi artıq 3 dəyişiklik etdi. Vincent Kompany baş məşqçi meydançadan çıxardı və onun yerinə Mark Demanı meydançaya saldı. Vincent Kompany, xatırladaq ki, artıq bir sarı vərəq alıb və baş məşqçi yəqin ki, onun ikinci sarı vərəqə ala biləcəyindən də ehtiyat edir. Barets, Rəşad Sadıxov. Rəşadın uzun ötürməsi, Zaur Tağzadə istiqamətinə, Zaur irəliyir sağ cinahla. Son 5 dəqiqə. Zaur Tağzadə cərimə meydançasına daxil olur, ötürməsini verir, lakin son anda top Mişuraya çatmadı. Zaur gözəl oynamışdı. Daniel Zitka vaxtında özünü yetirdi. Və Zitka topu dərhal oyuna daxil edir. Son dəqiqələrdə azarkeşlər Neftçini yalqız buraxmırlar. Azərbaycan futbolunun flagmanı, Belçika futbolunun flagmanı ilə Bakıda 1-0 hesabı ilə üstün durumdadır. Abramidze-dən indi gözəl hərəkətlər. Bəli, Abramidze-nin mükəmməl zərbəsi sonrası top qapıdan keçməli idi. Hücumu davam etdirən Nadir Nəbiyevdir. Nadir Nəbiyev topun qapı xəttindən çıxmasına imkan vermədi. Ruslan Abbasovun ötürməsi, hücum davam edir. Zaur Tağzadə, Rəşad Sadıxov, Rəşad topu yenidən Zaur Tağzadəyə qaytarır. Zaur Tağzadə sağ cinahı əlləyir. Zaurun ötürməsi bu ötürmədən daha çox qapıya doğru zərbəyə bənzirdi, lakin zərbə də alınmadı və top indi rəqib komandanın futbolçularındadır. Bir qədər əvvəl isə Anderlecht komandasının futbolçularının yaratdığı təhlükəli vəziyyət, Yestroviçin Getmanla mübarizəsi, qapıya doğru zərbəsi və top qapıçı Miçoviçdə qalır. Bu isə Zaurun gözəl ötürməsi idi, lakin ötürmədə acca dəqiqliyi çatışmadı. Sağ cinahdan indi Anderlecht komandasının hücumunu davam etdirən Anthony Van Den Boredir. Abramidze qarşılayır. Qayda pozuntusu var idi. Qayda pozuntusu var idi. Yan xətt hakimində bayrağı havaya qalxdı və o Yestroviçin topu qəbul edərkən rəqib futbolçunun Neftçinin oyunçusunu itələdiyini bildirir. Igor Getman, Zaur Tağzadə, Bəxtiyar Musayev, Tamislav Mişura. Bəli, Neftçinin qələbəsi Azərbaycanımız üçün də çox vacibdir. Belə ki, qələbə klub reytingimizə əlavə xal gətirəcək. Həm qələbə, həm yetişə bildiyiniz kimi klub reytingimizə əlavə xallar gətirir və qazanılan xallar bizim növbəti mövsümlərdə daha zəif rəqiblərlə düşməmizə şərait yaradacaq. Xalları çox qazanmaq lazımdır. Cari mövsümdə qazandığımız xalları son 5 ildə heç qazanmamışdır. İndi Anderlecht komandasının futbolçusu Christian Wilhelmsson həkimlərin yanında idi. Igor Getman, Abramidze, Abramidze topu yenidən Getmana qaytarır. Getmanın uzun ötürməsi və ötürmə dəqiq deyil, top yan xəttdən çıxır. Outdan Anderlecht komandasının futbolçuları top oyuna daxil edəcəklər. İndi Neftçi komandasının vitse-prezidenti Ramin Musayev də yəqin ki, bir vaxtlar futbol oynaya bildiyini nümayiş etdirir. Yan xəttdən Anderlecht komandasının futbolçuları top oyuna daxil edirlər. Ruslan Abbasov qarşılayır. Igor Getman topu qüvvətli zərbi ilə irəli vurur. Top Anderlecht komandasının futbolçularındadır. Sağ cinahdan hücumu davam etdirən Bore Van Den Boredir və top yan xəttdən çıxır. Out atışını Neftçi komandasının futbolçuları yerinə yetirəcəklər. Son 2 dəqiqə. Neftçi 1, Anderlecht 0. Ruslan Abbasov topu qüvvətli zərbi ilə irəli vurur.
Meydanın mərkəzində Bəxtiyar Musayev son anda top əlindən qaçırdı. Abramidze qarşılayır. Oliver Deşaxt. Yanında Mark Deman da var. Meydançaya yenicə daxil olmuş Mark Deman. İndi top Mark Demandadır. Tihninlə topu qəbul edən Deman onu yenidən Deşaxta qaytardı. Deman, Deşaxt. Bəli, bir faktı da nəzərdən qaçırmaq lazım deyil ki, məhz Anderlecht komandası Neftçi ilə oynan İndi Sərhadın zərbəsi və Mitrovic yerindədir. Bəli, Neftçi ilə oyuna hazırlığı Almaniyada keçirmişdi. Təcrübəli komandalarla yoldaşlıq oyunlarında qüvvəsini sınamışdı. Və bu aralıqda da, bu bir həftədə də komanda İngiltərənin Southampton klubu ilə qarşılaşıb və 2-3 hesabı ilə məğlub olub. Yoldaşlıq görüşündə bu komanda belə komandalarla qüvvəsini sınayır. İndi cəlmə zərbəsini Vadim Barets qəbul etdi Ruslan Abbasovdan və sağ cinahda Zaur Tağzadi irəliyir, ona qarşı Çobutluq. Hakim qaydanın pozulduğunu bildirir. Bir qədər əvvəlki epizodda Sərhad Akının qapıya doğru zərbəsi. İndi futbolçumuz Üzrəstəm Anderlecht komandasının oyuncusu futbolçumuza qarşı çobutluq etdi və oyuncumuz yerdə qalıb. Bu Zaur Tağzadədir, səhv etmirəmsə Zaura tibbi yardım göstəriləcək. Branimir Subaşiç və Rəşad Sadıqov meydançanı tərk etdilər. Bəxtiyar Musayev və Tamislav Mişirov onların yerinə meydançaya daxil oldular. İkinci səhv yetişində Anderlecht komandasının baş məşqçisi Frank Firkauterin isə artıq bütün oyuncu dəyişikliklərini edib. İndi Darko Çordaş qalan dəqiqələrdə Nadir Nəbiyevi əvəzləyəcək. Bəli, Darko Çordaş meydançaya daxil olacaq. O, Nadir Nəbiyevi əvəz edəcək. Artıq 90-cı dəqiqə başa çatmaq üzrədir. Və görüşün baş hakimi oyuna yəqin ki 3-4 dəqiqə əlavə edəcək. Oyunda pauzalar o qədər də çox olmayıb. Yəqin ki 3 dəqiqə əlavə olunacaq. Maçın 90 dəqiqəsinə Darko Çordaş Neftçinin xorvatiyalı futbolçusu görüntüyə gəlir. 2 dəqiqə. İkinci seyə 2 dəqiqə əlavə edildi və artıq oyunun başa çatması üçün geriyə sayılan dəqiqələr başlayır, saniyələr başlayır. Qapıçı Daniel Zitka indi topu oyuna daxil edəcək. Anderlecht komandasının qapıçısı növbəti mərhələyə Anderlecht vəsiqə qazanıb. Anderlecht'in növbəti mərhələdəki rəqibi Praqanın Slavia komandası olacaq. İndi yan xətt hakiminin bayrağı havaya qalxdı. O futbolçu qapıçı topu oyuna daxil edərkən futbolçunun topu cərmə meydançasının içərisində qəbul etdiyini bildirir. Hansı ki qaydalara görə o xəttdən kənarda topu qəbul etməlidir. Bəli, oyunun sonunda Neftçinin vurduğu qolun təkrarını və penalti epizodunu yəqin ki izləyə biləcəyik. Bundan başqa digər təhlükəli vəziyyətlər də ekrana gəlsəydi yaxşı olardı. Abramidze topu qarşılayır. Getman. Tağzadə. Zaur topu ələ keçirə bilmədi. Buna baxmayaraq komanda yoldaşı onun köməyinə gəldi. Zaur Tağzadə və Zaura qarşı çobutluq hakim cərmə zərbəsini təyin edir. İndi futbolçular arasında gərgin anlar yaşanır. Cevliyakov və Zaur Tağzadə artıq bu futbolçular arasında oyunun gedişində bir neçənci dəfədir ki gərgin anlar yaşanır və hakim hələ ki Jevlyakova sarı vərəqə göstərməyib. Cərmə zərbəsini Getman yerinə yetirəcək. Uzun ötürmə irəli doğru. Qarşılayan Deşaxtır. Rəşad Sadıqov. Deşaxt. Artıq 2 dəqiqə arxada qalıb və görüşün baş hakimi hər an maçın 90 dəqiqəsini bitirə bilər. Bəli, 2 dəqiqə arxada qalıb və budur görüşün baş hakimi 90 dəqiqənin başa çatdığını bildirir. Anderlecht komandası növbəti mərhələyə vəsiqə qazandı, lakin Neftçi Bakıdakı oyunda rəqibinə layiqli müqavimət göstərdi və 1-0 hesabı ilə qalib gəldi. Budur bu epizodda Subaşiçə qarşı çobutluq və hakim penalti zərbəsini təyin etdi. Oyunun 5-ci dəqiqəsində yaşandı an və penalti zərbəsini Barets,
Vadim Bares dəqiq yerini yetirdi və hesabı açdı. Oyunun 5-ci dəqiqəsində Neftçinin Moldovalı futbolçusu Vadim Baresin vurduğu gol yeganə oldu və Neftçi rəqib üzərində 1-0 hesablı qalibiyyət əldə etdi. İndi Neftçi komandasının futbolçuları azarkeşlərə doğru gəlir və yəqin ki, onları 90 dəqiqə ərzində dəstəkləyən azarkeşlərə öz minnətdarlıqlarını bildirəcəklər. Bəli, Neftçinin azarkeşləri ayaq üstə komandalarını dəstəkləyirlər. Neftçi Çempionlar Liqasına əlvida dedi və Çempionlar Liqasından layiqli mübarizə ilə əlvida dedi. Anderlecht-i Bakıda 1-0 hesab ilə məğlubiyyətə uğratdı. Avrokubokları 3 dəfə qazanmış Anderlecht komandasını Belçika təmsilçisini Bakıda 1-0 hesab ilə məğlub etdi Neftçi komandası və Avrokuboklara keçirdiyi 4 oyunda 3 qələbə ilə əlvida dedi. Hörmətli tamaşaçılar, bununla Azərbaycan televiziyasının Tofiq Bəhramov adına stadionundan hazırladığı canlı reportaj sona çatır. Artıq klublarımız Avropaya əlvida dedilər. Bu il yalnız çempionumuz növbəti mərhələni keçdi. Gələn il digər 2 komandamızın, 3 komandamızın növbəti mərhələni və Çempionlar Liqasında artıq qrup oynamağın vaxtı gəlib çatdığını söyləyirik, arzulayırıq. Tofiq Bəhramov adına Respublika stadionunda Neftçi Anderlecht oyununu canlı efirdə sizə rejissor Ramiz İsmailov, şərhçi isə Altay Əliyev təqdim etdi. Sağ olun, gələn görüşlərə dək.